Salam deyən vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Gözəl bir yayımla sizin xidmətinizdəyik. Deməli, yayımımızda çox mövzulara toxunulacaq. Xanar Vəliyevin istefa məsələsinə, deməli, bundan başqa Məhərrəm Əliyev, Adil Əliyev qardaşlarının bir meymunluğundan danışacağım. Dəyərli vətənlərim, HEP partiyasından danışacağım. Başqa bir o Sabir Abadlı bir qadın var. Jurnalist Yaqut idi, nə idi adı? Ondan danışacağım və s. Çox önəmli gözəcə olaraq yayımı izləyib bəyənib paylaşmağı unutmayın ki, auditoriyamız geniş olsun. Yay vaxtıdır, istidir. Çox sizi istəmirəm efir qarşısında saxlayam. Ona görə efirin bu isti vaxtlarda bir neçə gün Azərbaycanda və dünyanın hər yerində bilirsiniz istilərdir. İstilər oldu, ona görə biraz yayımlarımızı azaltmışıq, dəyərli həmvətənlərim. Həm də eyni zamanda deməli, bu yay vaxtlarda bilirsiniz də cəmaat qonaq gedənlər var ki, rayon kənd yerlərinə istidir deyə. Oradan da insanlar, şəhərdən insanlar bilirsə, bütün şəhər istəyir, Yevlağ olsun, Gəncə olsun, Sumqayıt olsun, Bakı olsun, lap belə Lənkəran, hamı kəndə tərəf gedir, orada bilirsə, internet problemi var deyə. İnsanlar izləyə bilmir, həm də qonaq gedirlər, otururlar, dururlar, istəmirlər, qan qaraldıcı söhbətlərə baxsınlar, uzaq başı bir musiqidən zaddan qoyurlar, eynləri açılsın və insanlarımızın haqqıdır zaten, insanlarımız çox kölə, çox baskı altındadır. İnşallah yaxşı olacaq, çox gözəl olacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, önəmli xəbərlərlə mən Qabil Türkoğlu sizin xidmətinizdəyim. Xüsusilə həbçilər gəlin bura, həbçilər, müxalif partiyalar, cəhbətçilər, həbçilər, müxalif partiyalar, həbin götünü dağıdacaq. Həb partiyası Əli Heyvanovun götünü dağıdacaq. Deyəcəksiniz, niyə Qabil, niyə? Ayə, niyə? Görəcəksiniz siz niyəsini. Niyəsini görəcəksiniz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bundan başqa, bu Sabir Abadda o, nə idi? Yaqut idi, nə idi o qız? Onunla da danışacağım bir neçə kəlmə. Danışacağım ki, bir neçə kəlmə kimlərsə dərsini götürsün. Əlbəttə ki, müəyyən şeyləri danışacağım siz. Seçmə məsələləri. Əli İnsanovun bastığından tutmuş Əli İnsanovun, daha doğrusu Əli Heyvanovun cinayət təməllərinə qədər hamısını burada efirə verəcəyik. Adil Əliyev, Məhərrəm Əliyev qardaşları, Xanlar Vəliyev və s. Bəylar Xirəyi. Yəni İlham Əliyevə Xanlar Vəliyev qoz qoymadı. Niyə də qoymalıdır ki? Qardaşı götbaş oldu. Nədir o? Yelmar Vəliyev. Yelmarın arvadı kimdir? Bəylərin qızıdır da, qardaş. Bəylərlə qudadılar da. Gəncədə ağzından atmadı. Oğlanlar var. O milli qəhrəmandır Yunis. Yunis mən prezident gələn kimi. Birinci, heç and içər içməz Yunisi milli qəhrəman elan edib onu türmədən çıxardacağım. Milli qəhrəman elan edib türmədən çıxardacağım. Türmədə çox oğlanlar var ki, milli qəhrəmandır amma türmədə yatırlar. Amma çox göt verənlər də var ki, bu ortada gəzir, amma milli qəhrəmandır hələ adı. Qabil. Əzəm vədənlərin dəriz o da. İlhamı şeymə elə doluyaram ki, İlhamı. Onu Putinlə Erdoğan gecə günüz çalışsa da aça bilməz. Siz hələ Qabili yaxşı tanımırsınız. Qabil elə belə Qabil deyil. Dəyərli vətənlərim, Qabil elə belə Qabil deyil, biləsiniz. Son vaxtlar bilmirəm, xoşuma gəlmək üçündür. Bilmirəm, artıq bunlar hakimiyyət də dəqiqləşdirib Əliyev sülaləsi, ailəsi. Artıq bunu dəqiqləşdiriblər, artıq bilirlər ki, hakimiyyətə Qabil gələcək. Ona görə demək bilmirəm, nədən demək bilmirəm. Adını çəkdiyim adamı birbaşa mehriban adamı döyüz hamısını içəri qoyurlar. Adını çəkdiyim adamı içəri qoyulur. Amma haqq üçünə danışaq da, bir dəfə çəkirəm o qədər vinmaniya vermirlər. Amma ki, davamlı çəkirəm, ayrıca videolarını paylaşamış, üzərinə gedirəmsə bir həftəyə adam içərdədir. Adam, bilmirəm, İlham Əli mənim xoşuma mı gəlmək istəyir? Mən bilən qədərindən toplantıda deyib ki,
Dünən oğlanın sizə dedim də, nazir kimi böyle böyük bir adamdır. Adam deyib ki, dəyərli həmvətənlər, adam deyib ki, İlham Əliyev, onsuz da xalq üçün nəsə eləyə bilmiriksə, o müxalif kanallar var, xüsusilə o Almaniyadan yayım eləyən qabil. Onun, baxın, nələr, kimlər şikayət edirsə, bizə bağlı işlər deyilsə, hamısını qoyun türməyə, hamısını cəzalandırın. O da bu, kimlən danışdım, bandat dedin, ay ki, şeydən danışdım, bilmirəm, içərdədir ya, içərdədir o, demişəm, adını çəkməyəcəm. Nədir onun adı? Kürd Elnur. Kürd Elnur gizlənib, bilmirəm, ölkədə də, ölkə xaricindən də gizlənib, çıxa bilmir ortaya. Yəni, demişəm, ondan danışmayacam, danışmıram. Bu birisindən, yalandan bilirəm gerçək, bu birisi nə idi? Bandadel. Bandadel, nə idi onun adı? Şey, dəyanət. Dəyanət, o xaçlı maçlı var idi, göstərdim. Onu tutdular, həbs elədilər. İndi göstərəcəyəm sizə. Həbs elədilər. Yoxdur, kimin ağzını açacağım? İlham Əliyev, mən elə bilirdim, yalandan deyirlər mənə bunu. Amma elə doğrudan da kimin adını çəkirəmsə, anası ağlar qalıbdır. Kimin anasının adını çəkirəmsə, yəni pisliyinə, cinayətini açıramsa, hökumət şey eləyir, tədbir görür. Bax, mən efirdən qabaq Mehribanın lüt şəkillərini, nə bilmir, qızının zadı çox belə mənə Elşad bəy batmışdı mənə şəkillər, heç birini vurmadım mən. Nəyə görə vurum ki, qardaş? Nəyə görə vurmalıyım ki? Özür, adını çəkdiyim, götünə pas soxduğum adamı tutub, bandadel həbs edirsə, mən deyən adam barəsində tədbir görürsə, mən niyə görə də bandat deyil, Daxili İşlər Naziri, Mehriban Əliyevanın İlhamın lüt şəkillərini qoymalıyam bura. Pridelləri aşmalıyam, niyə görə? Ha? Sən haçan 100 min meydana çıxdın ki, səni də polis döyüsün? Bir 100 min meydana çıx gör, döyürmü polis sən? Günah nə varsa özümüzdədir, qardaş. Hə. Deməli, dəyanəti də basıblar içəri, indi göstərəcəm birazdan sizə. Başlayaq mı? Gəlin kayfdan başlayaq da, kayfdan. Kayfdan. Deməli, birinci... mənə dedilər bu, nə idi? Yaqut idi də bu. Yaqut, görün bircə dəqiqə, adı nə idi bunun? Mənə dedilər bu, yaqut barədə. Mənə biz elə-belə, çeliz Amerikadan, haradan tapırlar, bunlar adamları. Qardaş, o birisini məhv eləmək istəyirəm, şeyi, nədir o, qəhbənin balası nə idi, ay, Ebru gündəşi gətirən Aydın Musayev. Məhv eləmək istəyirəm, bugünücə mənə qardaşlar cavab yazıblar, Putinə bağlı adamlarla danışıblar, deyiblər ki, o milyarderdir və kriminalistdir. Kriminal əlində tətkikçilər var, güllatanlar. And olsun Allaha. Deyiblər ki, onu Putinə deyən kimi məhv edib hər şeyin əlindən alacaq. Amma o adam əlində olan killerlərlə sənin qohumlarını öldürə bilər, təsir edə bilər. Fikir ver, Şəmkirli, Şiştəpəli, Aydın Musayev. Mən də dedim ki, mənim, indi sizin yanınızda da deyəcəm, mənim qozuma da deyir. Bax, qoy sizin yanınızda deyin, birdən elə bilərsiniz. Sizin ya baxın dəyərli həmvətənlərim bircə dəqiqə. Baba görün nə göstərəcəm. Baba elə biləcəksiniz Qabil yalan deyir, amma Qabil yalan demir. Baxın, yəni sübut eləmək üçün deyirəm də sözüm. Yəni mən haqlı olduğumu sübut eləmək üçün deyirəm. İndi burada bir fırtına qopacaq, çox adamlar intihara qaçacaq, kəndirə atlanacaq, kəndirə. Çox adamlar kəndirin üstə atlanacaq. Abəy, salam, nə dərsən? Bizə dəfə bir salam deyilə, burnunu tut, bir salam deyil xalqa. Deməli, abəy. Siz mənə səsdə atınız, mən başım qarşı telefonu götürəm mən. Deyiz ki, Putinə deysək, hər şeyin əlindən alıq, onsuz da Putinə pul lazımdır, dalını dağıdacaq. Amma onun ki əlində, Aydın Musayevin, o Ebru Gündəş gətirən Şiştəpəlinin əlində killerlər var, sənin qohumuna pislik eləməyəcəklərmi? Belə deyim siz də. Killerləri çoxdur.
Məncə o nə deyəndə da bildim açıq, nə ki o nə dedi, nə başa düşdük. Dedi ki, Putinə deyəcək, onun götünü qayıracaq, hər şeyini əlindən alacaq. Amma hətta bakıdakıları da satdırıb alacaq, amma sənin qohumlarına pislik eləyə bilər. Birinci, Qabilin daşşaxları olsun, Aydının da, qardaşının da, balası Raminin də ağzına. Bu birincisi. İkincisi, mənim qohumlarımın hansını öldürə bilirsə, getsin halallığını vermişəm. Getsin öldürsün. Yaxşı mı? Yaxşı mı? Davay. Ay, hər şeyin əlindən alsın, lat lüt qoysun, bax elə dediyin kimi. Oldu qadına. Oldu. Sağ ol, var ol. Sağ ol, var ol. Değil mi? Ha, bu birisi milyonçunu boğmak istəyirəm. Şu artık bilirlər axı Qabil kimdir. Bu biri milyonçunu boğmak istəyirəm. Ne de o Həsən Hüseyin oldu, ne de Hüseyin Həsən oldu, ne de o telefon paylayan. Leyla Əliyeva ilə sevişən, Leyla Əliyevanın sevgilisi. Kardeş, aşk adam mənə kimler zəng edir, kimler kimler, oy, kimler kimler kimler. Deyirlər ki, səncə olsa o Putin əlindən alsa hər şeyini, sənə nə qalacaq? Qoyacaq prezident gəlsən də devletini kalkındıra bilərsən, bir iki üç tane fabrik zavod aça bilərsən onun pulunu. Kardeş, buradan bu bir jurnalist var bir dənə, Allah Allah Allah. Mənə devlet orqanından mənə çıxıblar. Jurnalist. Mənə devlet orqanından çıxıblar ki, gör ha, bu adam hansısa pagon daşıyan yüksek vəzifəli adamlara deyib ki, deyib ki, bunun Qabilə pul göndərim mən. Fikir ver ha, Qabilə pul göndərim mən. Ve o çeki de kartına pul atın da, istersen çek telefonda zaten kalır ha. Sonra deyim ki, Qabil puldan hürüyen adamdır. Qabil puldan hürüyen adamdır. Kim? O jurnalist var da Sabirabad'da çıkartmıştım. Neydi onun adı? Yaqut. Burada məni söydü ha hamınızın qabağında. Söydü batırdı ha. Bak o. Deməli mənə yazı yazıldı. Birinci. Fikir verir Amerika'dan belə mənə xahiş edirlər. Ha, senatorlara bağlı adamlar mənə xahiş edirlər. Senatorlara bağlı adamlar ki bu jurnalistə değmedi. Ha, gör, siz de deyirsiniz ki bu ülkede inanın Allah'a o nazirler var ha. Çok adamın, çok Putin'e de çıkışı var, Mossad'a da çıkışı var, global güçlere de çıkışı var. Çok yerlere. Fikir, burada mən ses atıp sesini daha size təqdim eləmək istəmirəm. Yani istəyirsiniz bir ucundan təqdim edeyim, demeyin ya siz yalanla ha, ucundan təqdim edeyim. Ucundanca təqdim edeyim. Mən zaten məndən xahiş edirlər bundan çox danışma. Çox danışmıram. Sadece örtülü bazı. Ayrıca adını da çəkmirəm. Bak bu xeyir eləsin. Ha, baba, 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 baba. Qabil müəllim, mən sizə artıq xahiş. Bu danışanda bir karşı tarafı da dinleyin. Bir sonra bir piçen bir araştır görə bir piçen eləyir. Piçen deyək ki, məsələn, eləsə, onu özünə heç yaraşdırmadı, ağlıma da gətirmə. Neyse, bu mənə çox səs yazılar. Demək, səs yazılarına deyilən sözlərə baxın ha. Burada qeydiyyatını aparmışam. Almanların Allahı yoxdur, sən de Almanlar kimi Allahsızın birisən. Dalına baxalım. Danışanda akşam mən zəng eləyib götürənməmişəm. Zaten de danışmamışam. Efirde bir nə zəng elədim. O da yazmışdı, yemək bişirirəm. Mən yazıb ki, bilirəm, sən piyansan, yatırsan, kişi xaylağısan da içib yatırsan. Dəlidir nədir ya bu? Dəlidir. Mən araq içənəm mi? Dəlidir nədir bu? Mən elçi bəyənmə, piyanist qalıq eləyim. Mən araq içdiyim yadıma gəlmir. O zaten 6 aydır sigareti bırakmışam. Hiç 6 aydır araq da içmirəm. Bu da burada. Burada dərman üçün hazırlamışam. Qoz, araq, maraq. Bir qaşıq içməliyəm gündə. Heç onu da içmirəm. Qalıb orada. Neyse. Deməli, yod düzeltmişəm də özüm üçün bu radiasiyaya görə. Sonra üçüncü, mən sənə gələndə necə lazımdır dəstək verəcəm. İndi də dəstək verirdim, amma xətirmə dəydin, balamla izləyirdim. Sonra da anla, polisə göstəriş verən, sən polis barədə, sən orada durub polisə göstəriş mi verirsən? Məni tut, nə bilim, neynə, nağayır, nağayır, neynə. Yəni, bizim Azərbaycan öz polisi, öz qanunları var. Və polis qanunlar var idisə, və niyə qorxursan sən polisdən? Hə? Ben niye polisten el bilsen? Ben niye heyecanlanırsan? Ben gördün, deyanetten danıştım, deyanetten. Bu da bak, bir yerde de şekiller var. Deyanetten danıştım, deyanet içeri koyuldu. Baba gösteririm size. Baba bak değerlendirin. Deyaneti gösteririm size baba. Baba bu adamla ne kadar danıştım ben? Baba bu adamla ne kadar danıştım ben?
gizli mayor, Vandadelin gizli mayoru. Bax, bu da hemen kız idi. Bu da hemen kızdı. Neyse. Xahiş ediblər daha göstərmə, çox danışma, çox danışmıram. Eləcə barmaqlayıram ha, çox danışmayacağım. Amerikanın senatorlara bağlı adamlar xahiş edir. Baya buna bax, aya, məni gör bu kimi kimdən xahiş edirlər. Qabil elə belə adamdım ha. Bu da bax dəyanətin evində. Qabil elə belə adamdım ha, Qabil. Aya, bu, boy, boy. Qabili, mən Qabili. Biden də tanıyır, kişi. Biden də məni izləyir. Ağlınızı başınıza top eləyin. Qabil elə belə adamdır mı? Buna bax dəyərlən vətənlərim. Buna baxın, buna baxın. Aya, buna bax, aya, buna bax. Burada nələr, nələr şəkillər var, nələr şəkillər. Baba, bu da dəyanət. Dəyanət budur. Baxın. Mən dedim, ha, bu da o Kürdün bir tayıdır. Mən dedim mi sizə? İndi baxın, sizə göstərirəm. Gəlin göstərirəm sizə, baxın. Göstər. Xahiş eləyiblər, çox danışma, çox danışmıram. Yoxsa... Yoxsa bunun bu Yaqutun həyatını çırasını söndürəcəydim. Adamın səsiyası var. Burada deyir ki, deyir, mənim üçün ən dəyərli adam dəyanətdir. Baxın, hələ baxaq görək, gəlin baxaq. Gəlin indi baxaq göstərim. Qabil danışdı 5000 kilometr aralıda, bunu da həbs elədilər. Baxaq. Təşəkkür, cinayət Avrupa Mübarizə İdarəsinin əməkdaşları tərəfindən İrandan qaçaq malçılıq yolu ilə ölkəyə narkotik vasitələr göndərən dəstənin Azərbaycandakı üzvlərinə bəyanət. Və qanunsuz olaraq oldu silah əldə edib saxlayan şəxslərə qarşı növbəti təxirə salınmaz əməliyyat tədbirləri həyata keçirilib. Saxlanılan şəxslərdən 33 kiloqram narkotik vasitə, 2 tapançə, 2 avtomat silah, 1 ok tüfəngi, 47 Abi buna baxın, avtomatlara baxın. Ha, jurnalist APA TV-dir. Elə danışır ki, elə odlu silah. Aya, qoşalüllə də odlu silah. Denən ki, avtomatik hücum silahları. Aya, denən avtomatik hücum silahları. Bu nədə, nə danışır? Aya, buna bax, ki, buna bax hələ sizə. Gör, nə göstər. Buna bax, ki, buna bax, elə, dəyanətə baxın, elə. Siz dəyanətə baxın, elə, dəyanətə. Buna bax, Qabil də, kimdə avtomat var, Qabil çıxardır, Bandadel onu tutur, aya. Aya, Allahın işinə bax. Aydın Musayev, Şiştəpəli milyoner, sən də çox şeyini çıxardacam, səbr elə. Buna bax, aya millət, dəyanətə baxın, dəyanətə. Baxın dəyanətə, həmən dəyanətdir, bax. Bax, bu dəyanətdir, bax, bu dəyanət. Avtomatlı dəyanət, bax. Görürsünüz mü, dəyanət budur. Görürsünüz mü? Baxın, bax, bunu hamınız izləmişsiniz də, 5 gün bundan qabaq. Sadəcə mən demirəm, baba, dəyanət budur, bax, Qabil dedi, bir həftə bağırdı, Bandadel maraqlandı ki, bu kimdir buna görə 194 min kiməsə atıb, neyniyib, nə qayırıb. Hə, o qız deyirdi ki, bunda bir dənə də, nəysə, onu deyərəm, gəl hələ buna qulaq asaq. Qabil dedi, cinayəti açdı, Bandadel yaxaladı. Qanunsuz olaraq oldu silah əldə edib saxlayan şəxslərə qarşı növbəti təxirə salınmaz əməliyyat tədbirləri həyata keçirilib. Saxlanılan şəxslərdən 33 kiloqram narkotik vasitə, 2 tapança, 2 avtomat silah, 1 ok tüfəngi, 47 ədəd patron və 3 ədəd patronlara aşkar edilib. Əməliyyatlar zamanı paytaxt ərazisində narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən Vagif Novruzov, İsmail Qriyev, Ülvi İbrahimov saxlanılıblar. Onlardan ümumilikdə 33 kiloqram narkotik vasitə, o cümlədən 17 kiloqram tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş ve 16 kilogram heroin aşkar edilib. Araşdırma nəticəsində müəyyən edilib ki, Vagif Novruzov, İsmail Qriyev, Ülvi İbrahimov şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşları ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq, onların ölkə ərazisində müxtəlif qanunsuz yollarla göndərdiyi narkotikləri satmaq niyyəti ilə qəbul ediblər. Baş idarə əməkdaşları tərəfindən Sumqayıt şəhəri, Balakən, Qusar, Sabirabad və Xaçmaz rayonlarında həyata keçirilən əməliyyatlar zamanı qanunsuz olaraq oldu silah əldə edib saxlayan şəxslər Teymur Nərimanov, Samir Şəkiliyev, Emin Bağıyev, Bəyanət Əsgərov və Eldəniz Fərzəliyev saxlanılıblar. Nəticədə yəqin keçdinizdə Dəyanət Əsgərov, yəqin keçdinizdə bir də qoyuram gerisini baba. Teymur Nərimanov, Samir Şəkiliyev, Emin Bağıyev, Bəyanət Əsgərov və Eldəniz Fərzəliyev Deməli, dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, deməli, bircə dəqiqə. Aha. Dəyərli vətəndaşlarım, gördünüzmü? Qabil danışdı. Dedi ki, arvadlarının, nəm ikinci, üçüncü, yedinci arvadının döşünün altında narkotik daşıyır. Dedim ki, ay millət, ay banda deyil, ay polis, silahları var. Yəni hər şeyi deyəndən sonra başladılar həbs eləməyə.
Yəni bunlar bilirlər ki, o banda bandi, yəni əslində qalsa hökumət də diqqətli olmalıdır. Bax mən açıq deyirəm bunu. Onlar bizə qarşı, siyasi fəallara qarşı tərtər hadisə çox yerlərdə onları o killerlər deyək, o elə adamları istifadə edib hökumət. İndi mən hökumət o millət ayaqlananda milləti qırası deyil ki, bu bir tapança ilə ya bir avtomatla. Sadəcə hansısa məmurları öldürəcək mənim xoşuma gəlmək üçün. Açıq deyirəm bunu. Qabil hoydu gələcək, onsa gəlləm, uşaq qaldı. Qabil Azərbaycana prezident gələndə, yəni hökumət millət ayağa qalxanda, Qabil kim bir oğlan gəlsin, hansısa Qabil dəstəklədi. Yəni onda bunlar məmurları öldürəcəklər, hamısının da girişini, çıxışını bilirlər. Hamısının, məmurların ətrafında olublar. Və öldürəcəklər bizim xoşumuza gəlmək üçün. Və yaxud öldürüb tez bazarda sərvətini o əvvəldən zamet qaladığı sərvəti ələ keçirmək üçün. Bax, İngiltərədə nə qədər qruplar yaranıbdır, amma mən deyirəm sizə. İlham Əliyevin ən çox qorunduğu obyektlər İngiltərədədir. Almaniyadakı obyektlər niyə qorunmur? Çünki İngiltərədə mafiyalar da çoxdur. İngiltərədə bir dənə hökumət qarşılığı olan kimi çökəcəklər İlhamın villalarını. Düzdür, sonradan biz əlindən alacağıq, hamısını düzüb qoşacağıq, hamısı xalqa qaytarılacaq. O isti-isti kim hansı villaya girdi, kim nəyə götürdü, o boş şeydir. Sonradan biz öz ağırlığımızı qoyacağıq, narahat olmayın. Narahat olmayın ki, inanın Allaha deyirəm ha, inanın Allaha deyirəm, Heydər Əliyev xalqı sevən, yəni Türk olsaydı Heydər Əliyev, çox şey əldə eləyərdi bizim xalq. Amma mən Heydər Əliyevdən də çox dəhşətli birisiyəm və xalqını sevən birisiyəm. Heç kimin gözünün yaşına baxmaram. Timsah göz yaşlarına da heç inanmaram. Biləsiniz. Değerli əmədələrim, değerli soydaşlarım, bağırsınız. Qabil danışdı bir həftə, amma mən yoxlamışam. Bir dəfə danışanda tutmurlar. İki dəfə. Kimisə tutturmaq üçün, ya kimisə hökumətin diqqətini cəlb eləmək üçün gərək bir həftə danışam. İkinci, həmən məmur klan milyonçu bandit nə bilim məmur İlhamın Mehribanın adamı deyilsə, Katyola acıca boşluq xəyanət ediyibsə, acıca Katyola pulu vaxtında göndərmirsə, srazı üzərinə yeriyirlər. Bəli. Dəyərli mədələrim, dəyərli soydaşlarım, sonra görək bu qız nə deyir? Bu qız nə deyir? Adını çəkmə, xahiş elədilər. Mən indi nə deyir? Fikir et. Çıxdı efirə. Məni söydümü? Bax, təmiz söhbət edir. Ölüm qalmadı, dirim qalmadı, hər şeyim qalmadı. Məni söydümü? Söydümü? Dələmədim. Məni söyəndən sonra, məni söyəndən, mən gördünüz elə də söymədim. Məni söyəndən sonra gedib vəzifəli adamlara dedim ki, Qabilə çek göndərək, pulunla, elə bəzi blogerlər ağılını verib, Qabil deyir pulunla hürüyürək, Qabil. Buna mən prezident gəlmək istəyirəm. Nə pulunla hürüməyə? Mən prezident gələcəm Azərbaycan. Nə pulunla hürüməyə? Neyse. Deyir ki, bu qədər devran keçdi. Qabildən başqa dik duran və stoykasını saxlayan ikinci bir adam gördünüz mü? Qabil qədər. Düzdür, qardaşlarım var, sağ olsun bacı. Amma Qabil qədər meydanda olan, Qabil qədər stoykasını saxlayan, Qabil qədər varlığını qoyan. İkinci bir adam var mı məndən üstünü? Qardaş, mən gəlirəm, yürüyür. Gedir getməkdə olan, gəlirəm. İlham Əliyev bilir ki, mən gəlirəm. Mənim xoşuma gəlmək istəyir İlham Əliyev. Hansısa variantlar eləyirlər, hansısa oyunlar çıxardırlar. İndi görəcəksiniz, yəni yavaş-yavaş mən onu efirə verirəm müəyyən işartılarını. Məhərrəm Əliyev kimi adam yeraltı dünyasından məni sevən adam tapdı. Məhərrəm Əliyev. Deyib ki, cəbhə bizdikdir, xalq cəbhəsi. Qabildən bizi barışdır. Hökumətin sonuna az qalıbdır. Qabildən bizi barışdır. Bilir ki, mən yeraltı dünyasının hər hansı bir adamının adını çəkmirəm. Ha, bilir ki. Elə danışıqları ortaya qoymuram. Bilir. Və hansısa bir adamın bizi barışdır. Nə də lazımdır, problem yoxdur. Milyonu. Görürsünüz, Qabil piyada qalıbdır. Maşını da vermişəm. Motorun isitmə sistemi, sonra nə bilim, nə bir belə motoru, qapağın motoru, o dəfə danışdım, 600 dollardırsa, indi gör. Ona görə Almanlar baha alırsa da sıfırdan alır, sıfırdan maşını. Sıfırdan alır, ya uzağı ikinci əl alır ki, yəni yüzü, heç olmasa yüzü 150-ni keçməsin. Və o adam başı ağrımadan, rasxod tökmədən sürsün. Biz burada, yəni kasıb adamlarıyıq. 2-3 nəfər dostlar, tanışlar kömək eləməsə ayaqda qala bilmirik.
belə haram pullara da, haramzadaya da heç vaxtı boyun eğmirik. Eğmirik. Ona göre de kardeşler, durup biz burada necə deyirlər, bir dostum bir nəfər tanışa kömək edib, o da 50 dəfə adamın özü də deyib ki, məhsulumu satanda verəcəm, bilir də yenə kömək edəcəm, məhsulumu satanda verəcəm, mən də deyim ki, Allah, mən də verdirə bilərəm o pulu, yəni bir xahiş elədik, bir adama kömək eləsin, elə də bir böyük bir summa deyil. Demək sözüm ilə ona, biz beləyik, biz nə olsa efirdə deyirik, yəni bu adam gör nə deyir, ha? Deyir, gedib vəzifəli adamlara deyib, qabilə pula tax, danış elə kimlərləsə. Çeki göstərək, deyək ki, qabil pula hürüyür, bax biz də hürdürdük qabili. Fikir ver, ha. Həmən nazirlikdən, ha, mənə Amerikadan gəlir xəbərlər, Amerika kəşfiyyatı, həy Allah, Allah, Allah. Ha, qabil elə biləm adam. İngiltərə polisindən deyəndə Azərbaycanlıyam, Latviya, Litviya, İngiltərə, Fransa, Gürcüstan, nə bilim, Potsovet məkanı, qeyri-potsovet, Qazaxıstan. Aya, deyirlər Azərbaycan, deyirlər qabil var bloqeri tanıyırsam. Biz necə İsrailin öndə gedən bloqerini tanıyırıqsa, biz necə Amerikanın və yaxud biz necə Rusiyanın, biz necə Ukraynanın öndə gedən bloqerlərini tanıyırıqsa, onlar da məni tanıyırlar. Biləsiniz. Ha, biz deyirəm ki, daha əvvəllər xahiş eləyəndə, əvvəllər kimisə evini yıxıb pompalayanda bizə Azərbaycandan xahiş olardı da, zaten də baxmazdı. İndi gör, hardan xahiş olur, ha? Hardan xahiş olur, ha? Aşpadan. Amerika senatorundan xahiş eləyirlər ki, bununla işin olmasın. Xahiş eləyirlər. Mən hələ ki, bəzi vaxtları xahişə baxıram. Azmaz, yarımçıq baxıram bəzi vaxtları. Niyə də baxmayayım ki? Adam məntiqli söz deyir də, milyonları var. Sən prezident ol, milyonları yatırım eləsin. İndi sən Putinə deyəcəm, Putin dərisini soyacaq. Sənə nə qalacaq? Devlətinə nə qalacaq? Düz deyirdi. İndi bugün Amerika senatoru, hansısa kimsə İsraildən, ya hardansa mənə xahiş edibsə, mən hələ niyə görə mənə dəstəkləyənləri, məni qabağa çəkənləri, mən əlimin çölündən qırağa itələməliyəm. Ha, dəyərli vətənlər, dəyərli soydaşlar. Ona görə sonra görüm nə deyir burada. Mən faiz verirəm. Çünki birinci deyir ki, mən kasıb adamam. Sonra deyir ki, evim var, bahalı maşınım var. Sonra deyir, məndə faiz verənə mən pulum batıb, pul atan oğlansan, girdib oradan xeyir götürən oğlansansa, ha, işinə baxır, razburka işinə baxır, cırcırıq işinə baxır. Ona baxan Adil Əliyev olub da ta Azərbaycanda. Allah Allah. Gör, mən nə hesab edirdim? Mənim bəzi blogerlərə təsirəsin. Demək, sən Azərbaycanın pulunu yeyirsən. Mənə gör, nə deyir orada? Deyir, sən Azərbaycanın pulunu yeyirsən. Jurnalist deyir, Sabirabad çırağı. İndi görün, hələ mən hörmət edirəm, ha. Hörmət edirəm, alın çəymirəm. Burada çox şeylər ifrə qoymuram səs yazsın, mən müəyyən şeylər. Show biznesdə hamıdan danışırsan, hamı qəhbə oldu, sən yaxşı oldun deyir. Mamarozanın başçısı sənsən deyir mənə. Mamarozaların başçısı sənsən. Dalınla da məndən üzr istəyir. Bax, məni söyür, mənə belə şeylər deyir. Aa, Honda ayılır ki, Allah, vəy, bu, vəy, deməsəmi, bu danışdı, bu nədir, dəyanətin pop sürünü açdı, qoydu ortaya, vay aman, vay, dəyanəti tutdular, indi məni tutacaqlar. İndi də şoka düşüb, deyir, qabillə mən, xahiş elə mənlə barışsın, mənlə danışmasın. Məni tutacaqlar. Gör, özə kimə xahiş edir, hansı iş adamına, o da senatora bağlı adamdır. Deyim, Mossad deyim içindədir, mason deyim hamısının başında olan birisi de, mən də nə deyim də, nəyisə. Nəyisə, deməli gör nə deyir, görəm. Şobi hamıdan çox da, mən gör nə deyir, şobi. Mən nətər danışmayım, bax, şov biznesdən. Hamısı götünü o nazirin qucağına qoyan şov biznesçi olubdur. Mən necə danışmayım, hə? Hələ bəzilərinə dillənmirəm. Mən Şəbnəmin Türkiyədən belə şirkətləri var, Rusiyadan şirkətləri olanlar. Sadəcə istəmirəm də, xalqa qismət olsun deyə. Danışsan çoxsunun sirrini bilirəm, əlindən alacaqlar. Mən necə şov biznesdən danışmayım ki,
bu haram xalqından yığan qanını soran haram pullar ancaq bu götünü başına açan bu meymunlara qismət olub da. Mən necə danışmayım axı bunlardan? Sonra görənədir. Mən Mamaroza deyirsən. Mən səni elə tutdurmayacaq. Mən səni başqa cürə minəcəm. Sən özün də biləcəksən səni necə məhv edəcəm. Danla baxaq. Deməli, cinayətkar dəyanət mənim üçün, sənin üçün cinayətkardır, mənim üçün dəyanət çox dəyərli adamdır. Fikir verir, danla bax. Evinin, sən deyir danışanda mən gülürəm, şəhid bacısı. Öz də deyir mən şəhid bacısıyam. Niyə evdə kamera qoymuşdunuz siz vabşi? Nəysə, mən bunu saxlayıram. Efir qabağı sözlə heç danışa bilmədim. Əvvəldən danışmışam. Dedilər, bu söhbəti saxla. Saxlayıram. Yazığım gəlir. Sən də jenski kolona göndərmək istəmirəm. Amma keçək xəbərlərimizə. Əzəm vətən, bilirsiniz ki, mən Haqq Ədalət Partiyasını öldürmüşdüm. Bir partiyanı. Əli Heyvanovu öldürmüşdüm. Eləmi? Öldürmüşdüm elə. İndi gəlin sizə görün nələr açıqlayacağım. Və bəzi hallarda xortluyur da o, qəbirdən xortluyurlar. Qəbir deyir, ölün, görün çatdasın, nə bilmək. Əli insanov xortluyub çıxmışdı oradan. Əli insanov xortluyub çıxmışdı. Gəlin Əli insanovu təkrar ağzına pox dolduraq, təkrar bastıraq. Pambıq əvəzinə ağzına pox dolduraq. Adamın milyonları var, vətən sevən adam idinsa. Bir demədin ki, qabir sənə lazımdır. Əli insanov, o qədər də səni dəstəkləmişdi bir-iki üç ay ki, deyirlər, bu. Heydər Əliyev necə dedi, kəstumu çiynimi atıb Qarabağa gedəcəm, azad edəcəm. Bu da dedi ki, bu binanı mən timşəm, istədiyim vaxtı iki saada sökə bilərəm, mən dəyişə bilərəm. Biz də dedi, 30 ildir cəbhəyə dəstək veririk, qoy indi buna bir-iki ay dəstək verək, görək nə pox yiyəcək. Ta eşidəndə ki, ciyər kavab yiyiblər, Əli İnsanovu əyri qoydum, düz dincətdim. Əli İnsanovun bütün poxunu açacağım burada. Buradan xalq cəbhəsi siz də dərsinizi götürün. Yəni bilin ki, necə partiyalar var imiş. Buradan digər partiyalar avtobus müxalifəti də dərsini götürsün. Və bu məlumatı çatdırandan sonra deyirəm. Bir həftə ərzində ərzəsini yazıb. Bax deyirəm ha. Bir həftə ərzində, bilirəm ki, bütün həbçilər mənə baxacaq, bu videoya baxacaq, bütün həbçilər. Baxmayanda bir-birini atıb baxacaqlar. Haqq Ədalət Partiyası, yəni Heydər Əliyev Partiyası, Əli İnsanovun partiyasında qalanın var yoxunu sikim. Əli İnsanovun partiyasında qalanın arvad uşağını sikim. Bir həftədən sonra, bir həftə ərzində o partiyada qalanın anasını, bayışını, arvadını, uşağını, ölüsünü, dirisini sikim, qabil sevənlər siksin. Bir kəlmədə sözü dedik qutardı ki. Bir həftə vaxt verdim ha. Bir həftə. İndi də bəzilərini peysər atmağından danışacağım. Bir həftə vaxt verin. Bir həftə ərzində HEP partiyasında qalanlar hamısı battı. Battı. Baxaq. Hazırsınızmı Əli İnsanovdan çox sirli məsələlər açacağım. Çox dəhşətli məsələlər açacaq. Bir dənə yayımı bəyənin ki, 1200-ü keçsin bəyənmə sayımız və kənar auditoriyada izləsin bizi. Əli İnsanov, Əli Heyvanov. Hani mən vətən, sevər, nə osturaq bir dəfə demədin, qabil sənə lazımdır. Ha? Qabil nə lazımdır? Sənin partiyana top qoyuram. Bax, elə bil ki, Hımars var, o raket Hımars, İskəndər. Onun ucuna bağlayıram, bu saat bax belə skoş deyirəm. Kimi skoş deyirəm onun ucuna? Əli İnsanovu, nə bilim, onun o qohum əqrabası, o məhərrəmin qızından evlənən o mayor əməliyyatçını, şofirini, hamısını bax belə o quşunu, hamısını bağlayıram belə, ora bura bağlayıram. Bir dənə orada maliyyətçinin adını çəkməyəcəm, söz verdim, ok yazdım sadəcə, söz verdim. Mən belə-belə dəyişən adam deyiləm. Bir dənə onun adını, o da sabah istifa verməsə, onun da adını çəkəcəm. Ha, sabaha istifa ərizəsini gözləyirəm onun. İstifasını mənə atmasalar paylaşımını, sabah onun da kimliyini, hər şeyini açıb qoyacam, bir əzlə bir avarçı şəkildə qoyacam ortaya. Getdik.
Əli İnsanov Səhiyyə Naziri olanda təbəçiliyində Kaspar xəstəxanası var idi. Kasparın yanında mama ginekolojiya institutu olubdu. Mama ginekolojiya institutu. O instituta mən bir dəfə girmişəm qabaqda. Bir qadın oturub birinci kursda oxuyanda demişəm ki, zəng eləməliyəm. Ay dedi Bahara dedim Tıvatça deyə amma rayona zəng elədim. Kontur desəydim rayona icazə verməyəcəydilər. Vacib məsələyə görə zəng elədim. Allatdım da. Nəysə, mama ginekolojiya institutu olubdu, Kaspar xəstəxanasının yanında. Həmin institutun direktoru olubdu. Şamxalova İzzət xanım. Həddindən artıq gözəl olub, dəhşət gözəl olub. Onun gözəlliyindən hər şey danışırlar. Elə malı türmədə indi çürüdürlər. Niyə? Niyəsin deyəcəm. Əli İnsanovla ömrü boyu sevişən adam olubdu. Əli İnsanovla sevişən olub. Bugün bu kimdir mən? Əli İnsanovdan sevişən adam. Alo. Salam, mənim üçün. Salam, mənim üçün. Sağ ol. Mən yayımdayam, yayımdan sonra zəng eləyər. Kim idi, nə məsələ idi, mövzu nə idi? Söhbət eləmək istəyirdim sənlə, canım başın. Sağ ol, qadam. Sağ ol, var ol, sağ ol. Tamam, zəng eləyir. Mövzunu denən mənə elə zəng elə. Mövzunu denən elə zəng eləyir. Bir şeyə oxşuyor. Şiştəpənin tayfasına oxşuyor. Başımdan rədd elədim. Deməli, dəyərlən və sifətdən o tayfiyə oxşuyor. Deməli, dəyərlən vətənlərin, dəyərli soydaşlarım, qulaq asın, qulaq asın. Deməli, Şamxalova İzzətin gözəlliyindən bütün Azərbaycan kim tanıyırdı? Onu bayılırdı, gecələr yox, o qədər gözəl idi. Əli İnsanovun məşuqəsi olub uzun illər. Ən azı 2 il Əli İnsanova yalatdırıb mamışını, 2 il mamışını yalayıb. Yalan deyirəmsə şərəfsizəm. 2 il mamışını yalayıbdı Əli İnsanovun, nazir olan vaxtı. 2 ilə yaxındır, 2 ilə və o vaxtı da nazir olan vaxtı, nazir olan vaxtı nazirə yalatdıran olubdu həmən İzzət. O qədər gözəl idi, həyat da həyat. Yəni onu görənlər deyir ki, hələ dün, bu qədər məsələn yaşım var, elə gözəl adam görməmişəm, bilmirəm. Mən görməmişəm, amma görənlər deyir. Şamxalova İzzət dələduzluq maddəsi ilə külli miqdarda pul atımı 178-dən içəridə həbsxanadadır. Adamını göndərir ki, Şamxalova İzzət, Əli İnsanova göndərir ki, bu qədər sənə yalatdırmışam, bu qədər səninkini yalamışam, öz etibar elədiyi adamı göndərir ha. Sən niyə görə məni türmədən çıxartdırmırsan, hökumətdən də bu qədər əlaqələrim var. Əli İnsanov sadəcə biabırçı şəkildə mamışını yaladığına görə onu görmək istəmirdi. Çünki gənclikdə indi biraz özünü ağa apar, görə ki, nazil olan vaxtı, o çılğın vaxtları, içən vaxtları, necə deyim, burada mənim Bağdatda kör xəlifə deyən vaxtı bir-birinin 69 hissi yatıb şeyini çox yalıyıblar deyə onun üzünü görmək istəmir. Ona görə normali sevişsəydi, çıxartdırardı türmədən. Biabırçı şəkildə sevişdiyinə görə çıxartdıramır. Hətta bir dəfə açıq bunu etiraf edib Əli İnsanov. Onun adamı gələndə qərargaha adamından qaçır, yəni adamını içəri buraxdırmır. Dəyərlə vətənlərin, dəyərli soydaşlarım, Şamxalova İzzət türmədə çürüyür elə mal. Deməli, Əli İnsanov malı da belə deyək, türmədə qeyrətli xanımlar da yatır, hamısı anamız, bacımız olsun. Yəni, Əliyevlərin istər müəyyən səbəblərə görə qeyrətli kişilər türmədə oturduğu kimi qeyrətli xanımlar da türmədə oturur. Nəysə, Əli İnsanov, bax ona görə onu türmədən, o mama ginekolojiya institutunun rəhbərini, hansı ki Əli İnsanovla sevişdiyinə görə o vəzifədə idi, onu oradan qurtarmır Əli İnsanov. O türmədədir. Amma Əli İnsanov istəsə bir dəqiqə onu buraxdırar. Sadəcə Əli İnsanov ona baxanda onun aylarla gecə səhərə kimi mıtığını yaladığı bir yadına gəlir, utanır baxanda. Deməli, Əli İnsanovun beyni yoxdur, dəyərlən vətənlərim. Əli İnsanov da beyindir. Deyəcəz, bu məlumatlar haradan gəlir? Partiya dağıldı. Əlbəttə ki, dağılan tərəfdən insanlar mənə oradan-burdan bu məlumatları əldə elədim. Zatən də o dağıdan adamlar da konferans eləyəcəklər. Mən deyilə bilməyən şeyləri deyəcəm daha çox sizə, Əli İnsanov barədə. Deyilə bilməyən şeyləri deyəcəm. Onların demədiyi şeyləri deyəcəm Əli İnsanov barədə.
Deməli, dəyərli vətəndaşlarım, soydaşlarım, adamın milyonları var ha, babusat. Hər şeyini qaytarıblar. Amma bu günə kimi mənim yaralı barmağıma siymədisə, mən də onun ağzına siyəcəm. Vəssalam. Sən mənim yaralı barmağıma siymədin, mən sənin ağzına işləyəcəm. Baxaq, getdik. Əli insanın beyni yoxdur. Yaşlı adamdır. Kim nə deyirsə ona inanır. Zaten de Əli İnsanova tırka verenler, ona nəsə deyənlər öz qohumlarıdır. Partiyanı İnsanovlar, Heyvanovlar partiyası eləyib, öz qohumlarıdır. Deməli, birinci, Əli İnsanovun ağlı, beyin xərçəngi var, tez-tez xaricə müalicəyə gedir. Onunla da danışacağım. Birinci, ona ağıl verən Rəşad Abbaslı sürücüsüdür. İdarə heyətinə qədər gətirib çıxardıbdı. İkinci, qardaşı oğlu Fərruh. Məhərrəm Əliyevin qudasıydı dəyərlən vətənlərin. 130 kilo eşşək kimi adamdır, yəni bayaboy adamdır, həm də mühafizəsini təşkil edir Əli Heyvanovun. Deməli, Fərruh əvvəl bilirsiniz ki, əməliyyatçıydı, qudalıq pozuldu, vəzifə də əldən getdi, deməli, götünə təpiyi vurub çıxartdılar. Üçüncü, keçmiş yapçı əxlaqsız Babək adı Gözəlov. Hazırda Nəsimi rayon təşkilatının sədri və idarə heyətinin üzvüdür. Ümumilikdə bu üç adamın üçü də idarə heyətinin üzvüdür. Və Əli Heyvanovu götünə barmaqlayanlar, Əli Heyvanovu idarə eləyənlər, bax bu üç nəfərdir. Bu üç nəfərdən başqa heç kim eşitmir. Deməli, Əli İnsanov hər toplantısında deyir ki, mən vitya prezident gələcəm. Deyəcəm birazdan, səbirli olun. Prezident dedi, ki, mən məhvisə elə bil ki, iki dənə kəllələşdilər, dalaşdılar və salam, poxlarını açdılar, töktülər, mən də o poxları deyirəm də sizə. Çox maraqlı, çox dəhşətdir, dəhşətdir, dəhşətdir. Prezident aparatının şöbə rəisi olan, deməli, Ədalət Vəliyev, bütün siyasi partiyalara da nəzarəti Ədalət Vəliyev eləyir. 50 ilin dostudur, ta oxuyandan, Moskvada oxuyandan, tələbə olandan, Əli İnsanovla bu günə qədər dostlar, tez-tez görüşürlər, ən alçaq hərəkətləri bir yerdə edirlər. Deməli, Murad Bayramov, bilirsiniz ki, istifa verdi. Birinci, Murad Bayramov, o birisi normal adamlar deyirlər. İstifa verənlər də normal adam. Normal adamlar olsaydılar, qabiliyyət eşidərdilər, vaxtında istifa verərdilər. Bunlar da zaten öz partiyalarını yaradırlar, birazdan da onu danışacağım. Murad Bayramoğlunun istifa verməsinin səbəbini Elçibəy göstərdilər ki, güya Elçibəyə ziyarət eləməyib. Güya əvvəlki illərdə ziyarət eləmişdim ki, indi ziyarət eləməyibdi. Murad Bayramoğlunun xətirinə dəyibdi, istifa veribdi. Qətiyyən belə deyil. Əslində, telefon dinləmə söhbətidir. Deməli, necədir? Niyə istifa verdilər partiya? Niyə dağılma səbəbi nə oldu? Əli İnsanovun iclasda, iclasına girən hər kəs Əli İnsanovdan başqa hər kəsin telefonu yığılır. Əli İnsanovdan başqa iclasa girən hər kəs telefon yığışdırılır. Bilirsiniz, hər dördüncü gün saat 4-də iclaslar olur bunların. Yığılır telefonları yığan adam, kameramanıdır. Əli İnsanovun kameramanıdır, hakeridir və polisdən də əlaqəlidir, bandadeldən də DTX ilə də əlaqəlidir. Onun da familiyası insan oldu, çox yaxın qohumudur. Çox yaxın qohumudur. Deməli, dəyərli vətəndaşlarım, hər kəsin telefonu yığırlar, telefonu yığan, yığan, barmaqlayan, özəl mesajları, ailə həyatına qarışan, özəl mesajları, hamısını skrin eləyən, səs yazılarını, hamısını kompüterə yerləşdirən onun kameramanıdır. Kameramanıdır və onun arvadıdır. Baxaq, Əli İnsanovun ən yaxın qohumu İsrafil İnsanovun həyat yoldaşı Səbinə İnsanova, fikir ver, ailə partiyası, Səbinə İnsanova, Səbinə Heyvanova, Gənclər Təşkilatının eyni zamanda başında durur, kameraman İsrafil İnsanov da bunun arvadılar, ailə partiyası Əli İnsanovun uzun müddət nədir məsələ? Hamı telefonu verir. Sıraz orada telefonlar hamısı açılır. Açılmayan da aparat var. DTX-dan gətirirlər. Qoşurlar sıraz o şifriyə qoşurlar. Məsələn, ta ki, neçə yazanda açılır telefon. Elə şey yoxdur. Yazsan da götünə bir şunur var belə. Qoşurlar kompüterə. Bütün telefonun yaddaşı köçürülür kompüterə.
Və məsələ nədir burada? Nədir? Bütün hamının yaddaşını, özəl həyatına girişiblər. İndi gəlin burada baxaq. Bir zamanlar Əli İnsanov nazir olan zaman onun uzun müddət Səhiyyə Nazirinin maliyyə xidmət rəisi olubdur. Mən demişəm onun adını istifa verməsə Sabah adını çəkəcəm. Sabaha qədər vaxt qoymuşam. Sabaha qədər. Sabah istifa verməsə adını çəkəcəm. Yəni Səhiyyə Nazirinin maliyyə xidmət rəisinin o da cəmaat kimi subay qadındır. Yəni əri yoxdur. Oğlunun da 30 yaşı var. Əli İnsanov boşatdırıb onu da, ərini öldürüb ya boşatdırıb, hər nəyəsə subay qoydurub. Əli İnsanovdan çox güclü eşq həyatı yaşayıblar zamanında. Çox güclü eşq həyatı. Hətta Əli İnsanov onu qısqanır da biraz. Əli İnsanov, deməli, Səhiyyə Nazir olan vaxtı Maliyyə İdarəsinin rəisi, hazırda HEP-in idarə heyətinin üzvü, aparıcı adamın telefonunu da hamı kimi alırlar. Və günlərin bir günü bu xanım açarı oğlunda qalır. Evin açarı oğlunda qalır və telefonuna mesaj gəlir. Telefonuna mesaj gəlir ki, yəni bu açar məsələsi belə deyək də, ağıla sığmazdı. Yəni evinə getməyibdi, bir hansısa bazlığa gedibdi. Bu xanım bazlığa gedib arası. Yəni açar məsələsi deyirlər, amma yalan deyirlər. Xanım sevgilisinlə, nə olsun yaşlıdır, nə olsun zamanda Əli İnsanovun maliyyə xidmətləri rəisi olubdur. Adam xanım bazlığa gedib, sevişməyə gedibdir, otelə. Və sevgilisi deyib, gəl otelə, nə haqqı çeyliyim, necə sevişək, nə tər eləyək, sən bu dəfə belə eləyərsən, sən bu dəfə elə eləyərsən, mən atlı olaram sən üstə, sən atlı olma, piyada ol, mən atlı olum. Nəysə, belə-belə danışırlar, bunların hamısı yazışmalar, mesajlar hamısı düşür və xanım otelə gedir, sevişir. Gələn həftə telefon alınır, gələn həftə telefonlar adəti üzrə iclasa gedəndə alınır və yaddaşa vuranda görürlər ki, pox-poxa qarışdı. Belə şeylərdə araşdırıb məruzə eləyən kimlərdir? Əli İnsanovun, Əli İnsanovun şoferi Rəşad və qardaşı oğlu Fərruh və araşdırılır eləyirlər və Əli İnsanova məruzə edirlər ki, sizin bu idarə heyətinin üzvü oteldə olubdur, bax bu mesajı, bu öpüşü, bu sevişməsi, bu nəyi, bu səs yazsa hər şeyi telefonun yaddaşını birbaşa. Əli İnsanov çağırıb bu xanımı ki, sən xeyr ola, niyə oteldə qalmışsan, niyə nə sənin mesajın bu, sənin yazın bu, səs yazın bu, ailəmdəcə, bu da dəli olubdur ki, bu xanım idarə heyətinin üzvü, nazirlikdə maliyyə rəisi olan adam, Əli İnsanovdan uzun müddət sevişən adam, indi yaşdaşıbdır, sevişmir, nəysə. Uzun müddət bəlkə də sevişir, bilmək olmaz. Deyir ki, sən hardan aldın? Bir onda bilirlər ki, mən telefonları verirəm ora, telefonları. Deməli, telefonun yaddaşından çıxarıblar səs yazısını, danışığı, necə deyərlər o, mesajlaşmanı. Hansı. Və qadının ürəyi gedir, polis skoru gətirirlər, skoru çağırırlar, ürəyi gedir. İclasdan iştirak edə bilmir və evinə aparırlar. Və dəyənən vətənlərin dəli soydaşların deməli evinə aparıblar. Deməli, bu xanımı adını çəkmirəm və başqa şeylərdə danışmıram xanımdan. Sabaha kimi vaxt istifa verəcək çox kəman ki, hələ çox adamlar istifa verəcək. Deməli, dəyənən vətənlərin dəli soydaşlarım, deməli, bircə dəqiqə, biraz söz nasıl çox istedi. İnternetimdə də problem var, çox da hava istidir. İnternetimdə də problem var, əzəm vətən, hava da çox istidir. Ona görə sizi yormaq istəmirəm, tez bitirmək istəyirəm. Deməli, telefondan bu mesaj, yaşa, deməli, eyni problemlər dəyərlən vətən, nəsə burada çıxacaq. Eyni problemlər burada başqa adamın da başına gəlir, Elşən Qaranın da başına gəlir eyni problemlər. Nəysə, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, burada eyni problemlər Elşən Qaranın da başına gəlir. Deməli, HEP-in mərkəzi idarə aparatının rəhbəri, idarə heyətinin üzvü Elşən Bayramlının başına da gəlir. Elşən Bayramlı təxminən 20 gün qabaq Elşən Bayramlını güya istifa verdi səhhətindən əlaqədar. Deməli, mərkəzi icra aparatından rəhbəri vəzifəsindən və idarə heyəti üzvü vəzifəsindən çıxartdılar. Səbəbini də səhhətini göstərdilər səhhətindən əlaqədar. Elə deyil, telefondan müdaxilə elədilər. Elşən Qara da telefonunu verəndə Elşən Bayramlı
Telefonunu verəndə onu da telefona giriblər. Telefonunda kimləsə danışıb yazışanda orada belə bir şey yazıb ki, əli insan olan sonra partiyanın ən savadlı adamı mənəm. Deməli, bunu da eşidib o şoförlə o birisilər, sən kimsənə bizlə savadlı olursan belə elə. Və sıxışdırdılar, götünə ağaç soxdular, 50 cürə sındırdılar, məcbur elədilər adam çıxıb, deməli, adamın üzünə vurdular, başına 1000 cürə oynaşdı və adam da istifa verdi dəyərli həmvətənlərim. 20 gün bundan qabaq. Deməli, dəyərli həmvətənlərim, deməli, sırağa gün mənim HEP barədə, Haqq Ədalət Partiyası barədə çıxışımdan sonra HEP Ali Məclisində geniş toplantı keçirildi, növbədən kənar, mənə görə. Növbədən kənar toplantı keçirildi, tələm tələsik toplandılar və hədiyələr və vəzifələr verdilər. Deməli, Murad Bayramlı necə ki o istifa verdi Murad Bayramlı və bir neçələri istifa verdi, onlar hamısı Rəsul Quliyevin partiyasından gəlmişdi. Və Rəsul Quliyevin partiyasından gələn digər adamlar var ki, rayon sədirləridir Qaradağın və Yasamalın səhv eləmirəmsə, yoxsa Səbailin. Onları mükafatlandırdı. Deməli, Murad Bayramlı necə ki Rəsul Quliyevin partiyasından gəlib istifa verdiyinə görə istifa verdi də. O oradan gələn digər iki nəfər, Səbail rayon rəhbəri Rəşad Məmmədov və Qaradağ rayon rəhbəri deməli Zeynal Həmidova dırnaq arası mükafatlar verdilər, vəzifələr verdilər. Əli İnsanov nədinədir bunlar da partiyanı tərk etməsin. Üstəlik rəyasət heyətinin üzvü təyin elətdirib. Əli Heyvanov niyə? Bir də Murad Bayramlıya, bunlar da Murad Bayramlıya qoşulub istifa verməsin. Əli Heyvanov hər toplantısında deyir ki, Azərbaycanda Türkiyə modeli olacaq. Deyir ki, deməli payızda Milli Məclis buraxılacaq. Mən deyir, danışmışam deyir. Dostumla. Ədalət prezident aparatının şöbə rəisi, elə bir Ramiz Mehdiyevin yerində olan şəxs, Ədalət Vəliyevlə danışmışam, Ədalət Vəliyev də prezidentlə danışıbdı, həm yuxarı ilə danışıbdı, Milli Məclis buraxılacaq, o biri partiyalar çıxarılacaq, sıxışdırılıb ümumiyyətcə, Ədalət Vəliyevlə danışmışam, biz Türkiyə modeli olacaq, ən azı 40 deputatla Milli Məclisdə olacaq. Yəni, necə ki, Türkiyədə Erdoğanın AK Partisi MHP ilə ölkəni birgə idarə edirlərsə, biz də ölkəni yapla bir yerdə idarə edəcəyik, deməli. Və mən ora gələndə mənə bir balaca vəzifə lazımdır, mənə imkan lazımdır. Bir balaca mənə vəzifə versinlər, onu da verəcəklər, danışmışam və mən vəzifəyə gəldikcə, mənim önüm açıldıqca, mən hesab soracam. Bu bəzi yapçılardan hesab soracağım deyibdi. Hesab soracağım. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, hesab soracağım deyibdi. Haqq Ədalət Partiyasının bütün imzaları saxtadır. Bütün ölənlərin adı partiyadadır. Bütün sonra ölkədə süpürgəçilər, xüsusilə Xətaydakı, Gəncədəki süpürgəçilər hamısı partiyadan. Deməli, Ədalət Vəliyev rayonlara, ora-bura, reislərə, qamaxoz müdürlərinə, JEK müdürlərinə, Ədalət Vəliyev hamısına zəng eləyir müdürlərə ki, nə qədər süpürgəçilərin var, pasportlarını yığ, vercinən Haqq Ədalət Partiyasına onların sıraları genişlənsin. Deyəcəz, niyə? Niyəsin deyəcəm. Deməli, heç kim Haqq Ədalət Partiyasına üzv olmağından belə xəbəri yoxdur. Məsələn, Xətay rayon sədri Bəhrəm Mehdiyev, dəyərlən vətənləri, 1500 güya Xətayının üzvü var. Amma heç əslində 15 nəfər həqiqi üzvü yoxdur, o da öz qohum əqrabasıdır, 15 nəfərdə. Deməli, bunun təmizlik idarəsi var, yəni dost təmizlik idarəsi var, dost nəzinində təmizlik idarəsi. Deməli, o hamının pasportunu, süpürgəçilərin pasportunu yığıbdır. Heç özlərinin xəbəri də yoxdur. Heç imza da almadan hamısını Haqq Ədalət Partiyasına üzv ediblər. Haqq Ədalət Partiyasının ümumi üzvlərinin sayı güyə 20 mini keçibdir. Amma əslində cəmi 500-dən biraz artıq, 500-dən artıq, 700-dən artıq olmayaraq, yəni 500-700 arası cəmi üzvləri var.
O da rayon rəislərinin, idarə heyətinin hamısının qohum əqrabalarıdır. Qohum əqrabalarıdır. Bir də aldadılmışlardı. Deməli, 20 min yalan deyirlər. Yalan deyirlər. Gəncə regional şöbəsində də eyni şeydir. Gəncə saxtakarlıqdır. Deməli, rəhbər Mikail, Mail Vəliyev var. Mail Vəliyev, Ədalət Vəliyevin devlət idarələrinə, xüsusilə mənzil istismar sahələri, bələdiyyələr, keçmiş bələdiyyələrə səs verənlər, hamısının pasportların üzləri oradadır. İmkan tanıyırlar. Qamaxozda süpürgəçilər, işləyənlər. Sənədlərinin arasından şəxsiyyət vəsiqəsini götürürlər. Deməli, xüsusilə bələdiyyəyə səs vermişlər. Pasportların hamısının nömrəsini zadı işləyirlər. Güya ki, dəyərli həmvətənlərim, güya bunlar Haqq Ədalət Partiyasının üzvüdür. Heç birində ərizəsi yoxdur. Ümumilikdə, bəs niyə belə eləyirlər, onu deyəcəm sizə. Niyə belə eləyirlər? Ümumilikdə HEP-in, HEP Haqq Ədalət Partiyasının nizamnaməsində ərizə vermədən partiyaya heç kim qəbul edilə bilməz. Yalandan 20 min üzv var desələr də, heç 150-200 nəfər ərizəsi yoxdur. 150-200 nəfərin ərizəsi yoxdur. Liboy bir rayonun rəisinə desən ki, nə qədər üzvün var? Deyəcək 1000 nəfər, 1200 nəfər, 1500 nəfər deyəcək. Ya 700 nəfər deyəcək. Amma yalandan deyirlər. 15-20 nəfər öz qohumlarının ərizəsi var, həqiqi üzvü var, qalan hamısı. Ya yalandan pasportunu uğrayıblar, çəkiblər, ya pasportunu yalandan başqa addan. Sadəcə Ədalət Vəliyev şərait yaradıbdır. Prezidentin şöbə rəisi də. Bu saxtakarlıq deyil, bu cinayətdir artıq. Bu saxtakarlıq deyil, bu cinayətdir. Hakimiyyəti aldatmaqdır, hökuməti aldatmaqdır, saxtakarlıqdır. Yəni, birinci Ədalət Vəliyev bu saxtakarlığın başında kim durur? Saxtakarlığın başında kim durur, niyə durur? Birinci, Prezidentin icra aparatının rəhbəri Ədalət Vəliyev. İkinci, Əli Heyvanov. Üçüncü, Elşən Bayramlı. Dördüncü, Elşənin birinci mabini Əliyar. Əliyar o Əliyar idi ki, Əli Əliyevin VIP, deməli VIP-in əzəmətənlərin VIP partiyasının rəhbəri Əli Əliyevin mavini olmuşdu. Əli Əliyev türməyə girən kimi sırası oradan çıxdı, gəldi, gəldi Elşən Bayramlıya mavin gəldi. Deməli, sonra da Babək adı Gözəlov əxlaqsızın biridir. İndi qızlarla da sevişdiyi şəkilləri göstərəcəm sizə. Araq içir qızı yaşında qızlarla, nəvəsi yaşında qızlarla. Əxlaqsız partiyada belə bir tapşırıq var ki, belə bir deyim var ki, belə bir hamı bir-birinə deyir, nə qədər var pasport tapşıran. Kimin pasportunu ala bilmirlərsə də, bir baxım mı, neyim, harada pasport axtarlar da, bir şəkil çəksinlər, onu partiyasına üzv eləsinlər. Hətta bir də görsən, bir rayonun rəhbərinin əlinə başqa rayonun adamının qohumumu, nə isə bir yoldan pasport keçir, həmən rayonun rəisinə atır ki, bunu, bax, mən sabah bu yaxşılıq eləyirəm, bunu partiyanın sıralarına qoş. Karoçi pasport axtarlar, pasport gör nə gündədirlər. Səbail də niyə görə belə eləyirlər, saxtakarlıq eləyirlər? Niyə? Səbəbi nədir? Və niyə saxtakarlıq eləyirlər? Çünki İlham Əliyev aldadırlar. Özlərini güc göstərirlər, əzələ göstərirlər hökumətə. Yəni biz varıq, biz partiyayıq. Va bizi də necə ki Ərdoğan Baxçəli ilə işləyir, sən də bizdən işlə. Yəni hökumətə güc göstərirlər. Güya bunların üzvləri var. Güya bunlar güclü partiyaymış. Bunlardan razılığa geçsinlər, bunlar nəsə qoparda bilsinlər, bunlarla hesablaşsınlar, bunlara vəzifə versinlər, bunlarla elə şeylər var ortada. Səbail, deməli, Səbail, o birisi, bir şey Səbailə keçək mərək bu görə hələ. Deməli, buradan qutardıq mı görə hələ? Deməli, insanları aldadırlar iki pasportun iki üzündə çəkirlər, aldadırlar. Səbail o biri bir cəhddə bunlar villalarına keçir. Əli İnsan ümumiyyətcə Əli İnsanovun nə qədər əmlakı var idisə hamısını özünə qaytarıblar. İlham Əliyev hamısını özünə qaytarıb. Səbail də deməli Səbail o birisi bir cəhddə villaları Polatdan qalıb. Deməli bilirsiniz ki Məhərrəm Əliyevin oğlu Polat, prezidentin indiki köməkçisi Məhərrəm Əliyevin oğlu Polat. Polat bunun qızı ilə evli idi. Deməli, qızının adı nə idi deyəcəm sizə.
Bir şey görürüm haraya aldım. Her neyse. Birazdan adı çat çıkacak kaba. Bunun kızıyla evliydi. Gör bunlar için villa, milla ne boş şeydir. Yani kız Bakıra gidip, yani ümumiyyətcə də kız boşananda ki onun kızıllarını alırlar elindən. Necə deyirlər? Kızılları qaytarmır. Deyir Bakıra kız vermişdim sağ. Bakıra kız vermişdim sağ. Bakıra kız. Deməli kızılları nəyə qaytarmalıyam sağ? Bakıra kız vermişdim sağ. İndi bak bunlar da yani el insan ona kızı Məhərrəmin oğlu Polatda olub da aydaydı neydi adı? Aylaydı, aydaydı neydi? Qocurum onun kızın adı neydi? Kızın adını yazın bilenler burada. Burada zaten yazmışam çıxacaq. Ayla, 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 Ayla olmalıydı. Pə Ayla. Kızın adı Ayladır. Deməli fikir ver ha. Bu da güya kızı Bakirə gedib ya Bakirə getmir hər nəysə də. Deməli Məhərrəm Əli bunlar üçün villa elə belə şeydir ha, villa. Milyonlarla qiyməti olan villa bunlar üçün elə belə şeydir. Təsəvvürlə Əli İnsanın kızı Poladın arvadı olur. Məhərrəm Əliyevin oğlu Poladın. İndiki prezidentin köməkçisi. İndi birazdan onlardan ayrıca xəbərim var deyəcəm. Deməli dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Boşanırlar. Əli İnsanın türməyə düşür, boşanır da, boşanırlar. Boşanırlar. Yəni xod gedirdi. O vaxtda Ramiz Mehdi Bəylər Əyyubov xod gedən adam istəmirdi də. Əli İnsanın xod gedirdi, Heydərin sağında duran adam idi. Deməli, bunlar da xod gedən adam istəmirdi. Yəni ailə məsələləri üzrə bir nömrə bəylərdir. Siyasətə də qarışır, vəzifələrə də, amma ailə məsələsində bir nömrədir. Bu tərəfdə də siyasi məsələlərdə bir nömrə Ramiz Mehdiyev idi. Mehriban da böyüyürdü. Yəni bunu kimi bir sürtüyə ehtiyac yox idi. Üstəlik də Qarabağ Qərbi Azərbaycanlar klanını vururdular. Qərbi Azərbaycanlar da ancaq özlərini düşündülər. Ona görə məhv ola-ola gedirlər. Deməli ayla gör Səbail'dəki villanı bir də bax Bircəhdəki villanı. Birbaşa Səbail və Bircəhdəki Məhərrəm Əliyevin oğlu Poladın villaları. Birbaşa indiyə kimi də Əli İnsanovun qızındadır. Əli İnsanovdadır. Bunun qızı bilirsinizdə rəssamdır. İtaliyada rəssamlıq edir. Qızı İtaliyada rəssamlıq edir Əli İnsanovu. Bu adam iki dövlətə gedir ən çox. İtaliyaya və Türkiyəyə. Aldığım gizli məlumata görə Türkiyədə İlham Əliyevdən gizli görüşübdür. Aldığım məlumata görə gizli görüşübdür. Amma deyəsən bu da ostraqçı söhbətdir. Nəyə görə? Adam yalandan deyir partiyada Erdoğan mənlə danışır, Erdoğan mənlə görüşür. Nə bilim Erdoğan gələndə Bakıya mənlə görüşməli idi, tələsik oldu. Yalanla bax belə ostraq-ostraq söhbətlər eləyir. O Zəlimxan da oturub orada deyilə bilər ki, buna da bir vəzifə verəcək. Nəsə, qoy dalına baxaq. Özünün ən möhtəşəm villası Xızıdadır. Əli İnsanovun bütün əmlaklarını özünə qaytardılar. Nazir olan vaxtdan çoxulu səhiyyə ocaqları var idi ki, özəlləşdirmişdi hamısını. Hətta Əli İnsanov tutulanda ortaya çıxarılan mal, mülk, əmlakdan da daha çox böyük əmlakları var. O səhiyyə müəssisələrini özəlləşdirmişdi. Onu hakimiyyətin adına ləkə gələr deyə üzə çıxartmamışdılar. Qusarda vərəm dispanserindən belə çox yerlərdə səhiyyə müəssisələri olan bahalı torpaqları özəlləşdirmişdi, səhiyyəni oradan köçürmüşdü. Yəni hökumət necə deyirlər, Heydər Əliyevin ləkə gəlməsin, Heydər Əliyevdən istifadə edib, dövləti belə-belə səhiyyə ocaqlarını məhv eləyibdi, özəlləşdirib. Belə ona görə onları ortaya çıxartmadılar, ancaq başqa şeylər ortaya çıxartdılar. Deməli, hamısını İlham Əliyev özünə qaytardı. Söhbət 40-dan çox hər biri ən balacası 100 minlərlə olan, orta səviyyədə milyonlarla qiyməti olan 40-dan çox obyekti özünə qaytardılar və özünün öyüdü əvvəldən almamışdılar. İdarə heyətində cəmi 40-dan çox, indi o obyektlərdən deyəcəm sizə, bu obyektlərdən sizə bəzilərini çəkim. Amma səhiyyə müəssisələri yox, bu rəsmi olanlardır. Çünki səhiyyə müəssisəsində olan obyektlərin çoxunu dəyərli həmvətənlərin, dəyərli soydaşların səhiyyə müəssisəsində ələ keçirdiyi, devlət obyektlərini ələ keçirdiyi şeylər yox. Amma başqa şeylər var ki, burada rəsmi şəkildə paylanılır. Tez-tez mən bunu oxuya bilərəm sizin üçün. Sizin üçün tezcə oxuya bilərəm görək bunlar hansılar idilər. Keçək bu buradan ilə bu buradan. Buradan keçək, qısaca, kəsəcə, keçək.
Bakı şəhərin Nəsimi rayonunda Mirəli Kaşqay küçəsi 76 ünvanında yerləşən Axundov adına Milli Elmi Təhqiqat və Tibbi Profilaktika İnstitutunun tibbi deməli parazitologiya klinikasının 702.2 kvadrat metr qeyri yaşayış və 1008.7 kvadrat metr torpaq sahəsi. Wow, hektarlarla tibbi sahəni alıb. Hələ çoxunu deməyiblər ha. Nəsimi rayonunda Rəşid Behbudov küçəsi 80 ünvanında İnformatika və Statistika İdarəsinin məlumat mərkəzində yerləşən 821.7 kvadrat metr qeyri yaşayış məntəqəsi. Bax fikir verin. Bax bu yuxarıda 2 hektara yaxın yer. 2 hektara yaxın yer. Aşağıda 1 hektara yaxın yer. Binəqədi rayonu Mircəlil küçəsində yerləşən 9 saylı şəhər poliklinikasının yardımçı binasında 91.4 kvadrat metr qeyri-yaşayış sahəsi. Yenə həmin rayon Mircəlil küçəsində yerləşən 21 saylı uşaq poliklinikasının yardımçı binasının 176.5 kvadrat metr qeyri-yaşayış və 680 kvadrat metr torpaq sahəsi. O, yenə 1 hektara yaxın. Nəsimi rayonu Azadlıq prospekti 114 Respublika Xalq Təbabəti Mərkəzinin 894.4 kvadrat metr qeyri yaşayış sahəsi. Nəsimi rayonu Bakıxanov küçəsi 42 ünvanında yerləşən 5 saylı şəhər poliklinikasının 148.4 kvadrat, yəni 148.4 kvadrat metr yaşayış sahəsi. Əliyev adına təsərrüfat hesablı poliklinikanın Heydər Əliyev adına təsərrüfat hesablı poliklinikanın özü Heydər Əliyev də rəsmi xəbərdə Heydəri yazmırlar, eləcə Əliyev adına yazmırlar. Nəsimi rayonunun Bülbül prospekti 43 ünvanında yerləşən 69.2 kvadrat metr qeyri yaşayış sahəsi. Yaşamır da adam, ya kirayə verib ya yaşamır. Ya da obyektdir. Bakı şəhər Nizami rayonu Qaraqarayev prospekti 74 ünvanında yerləşən Bakı şəhər 17 saylı uşaq poliklinikası 34.4 kvadrat metr qeyri yaşayış sahəsi. Hamısı da qeyri yaşayış sahəsi. Bəyək birini çaşdım dedim ha, yaşayış sahəsi. O da qeyri yaşayış sahəsi idi. Hamısı obyekt sahələrdir. Nəsimi rayonu Məhərrəmov küçəsi 37 ünvanında yerləşən 12 saylı uşaq poliklinikasının 196.5 kvadrat metr qeyri yaşayış sahəsi və 244.8 kvadrat metr torpaq sahəsi. Bax fikir verin. Bir dənə yaşayış sahəsi deyilmədi. Hamısı qeyri-yaşayış sahəsi, obyektlər və dəyərli həmvətənlərim torpaq sahələri. Hektarlarla Bakının milyonluq bahalı torpaq sahələri. Deməli, dalla baxaq. 40-dan çox hər biri 1 milyondan baha olan, 40-dan çox obyekti var. 40-dan çox. İdarə heyətində 5-6 adam qalıbdı. O da hamısı qohumlarıdır. Cəmi Bircə Zəlimxan Məmmədli və Məmmədəmin Rəsulzadənin qız nəvəsi Emildir. Emil. 2 nəfərdən başqa orada lişin adam yoxdur. Hamısı qohum əqrəbası. Emil də sabah ya bürsü gün istefa verəcək. Emil. Çünki Məmmədəminin adına ləkə gətirə bilməz. Orada olubdur, olub ləkə gətirə bilməz. Emin yəqin ki, məni eşidəcək. Çünki biz Məmmədəmini yəni yerin dibinə soxurlar, təkrar göylərə qaldıracaq. Eminin orada olması Məmmədəmin Rəsulzadə adına, o yoluna ləkədir. Məmmədəminin qız nəvəsi Emir də istifa verəcək. Zəlimxana da deyib ki, prezident, vitsiya prezident olacam. Vitsiya prezident olanda sənə mavin verəcəm ya da vəzifə verəcəm. Ona görə də Zəlimxan orada yapışıb qalıbdır. Zətən əli insan onu özü də, ətrafındakılar, mavinlərdir. Hamısı hökumətə bağlı adamlardır. Hamısının vəzifələri, hamısının necə deyilə, hökumətə bağlı olan bir qurumda savaş getdi. Hökumətə bağlı olan qurumda savaş getdi. Bunlar onlarla davaşdı. Zətən Zəlimxanın oğlu Mehribanın bancında filial müdürüdür. Fikir verin ha. Müxalif partiyada olan Zəlimxanın oğlu Mehribanın bancında filial müdürüdür. Fikir verirsin.
Paşabancın filial müdürüdür. Deməli, telefon dinləmələrini indi əli İnsanov bilir ki, telefon dinləmələr ortaya çıxıbdı, aləm dəyib bir-birinə. İndi Əli İnsanov telefon dinləmələri Daxili İşlər Nazirliyinin üzərinə atır. Artıq adamlarına deyir, indi toplantıda da çox güman ki, deyəcək ki, telefon dinləmələr mənlik deyil, Pegasus var, o var, bu var, dinləyirlər, nə bilim, neynirlər, mənlik deyil. Fikir ver. Fikir, nəyinə lazım idi sənin bir dənə orada balaca bir partiyanın üzvünün oteldə yatmağı, kimlənsə yatmağı. Deməli, dəyərli mədələrim, konferansda deyiləcək ki, Əli İnsanov telefonları dinləyən deməli polis banda deliymiş. Deməli, Mərkəzi İcra Aparatının da hər həftənin 4-cü günü saat 4-də iclası olur. Partiya qəbul haqqında aparat rəhbərinə məruzə edirlər. Yəni, aparat rəhbəri hər iclasda məruzə edir ki, partiyaya qəbul olubdur. Bir nəfər belə müraciət etmədiyi halda 70, 75, 80 nəfər güya müraciət olubdur və 80 nəfər də qəbul olub, 75 nəfər belə deyilir. Amma halbuki heç bir nəfər də ərizə verməyib, nə də qəbul edilməyib. Sadəcə niyə? Çünki Əli İnsanov Mərkəzi İcra Aparatının rəhbəri o məruzə edən adama tapşırıb ki, bir nəfər, üç nəfər demək olmaz, bir nəfər ərizə verdi ya üç nəfər ərizə verdi. İdarə heyətində fikir formalaşdırmaq üçün, ümitsizlik yaratmamaq üçün partiya böyüyür, nə bilin, neyir, müsbət fikir formalaşdırmaq üçün, yəni saxta rəqəmlər deyə çıxıb orada banına, üstəlik xaricdən də bizi izləyirlər də, məsələn, paylaşımlar olaraq, ya çəkilişlər olaraq. Deməli, ələmədələrim, xüsusilə bunun əsas məqsədi İlham Əliyevi aldatmaqdır. Həm gözə girmək, həm götə girmək, həm aldatmaq. Yəni, partiya kimi böyük göstərmək özünü. 150-200 nəfər üzvü var. Uzaq başı 500 nəfər üzvləri var. 500 nəfər olar, dəqiq üzvü olar. 500 nəfər halal ərzə yazan. O da öz qohumlarıdır. Rayon rəislərinin, rəhbərlərinin qohumlarıdır. O da nədir? Əli İnsanov niyə görə? Belə deyək də, nə gəzir orada? Prezident olası deyil, bir şey olası deyil. Hamını aldadır ki, mən vitsiya prezident olacağım. Hər toplantısında deyir ki, vitsiya prezident olacağım, mən Türkiyə modeli gələcək. YAP-dan, AKP ilə necə deyərlər, MHP bir idarə elədiyi kimi Türkiyəni, YAP-dan da biz bir idarə eləyəcəyik. Üstəlik kimin problemi olursa, rayon rəhbərliyində, məsələn, rayon, ta ki, HEP-in rayon rəhbəridir. O, devlət idarələrlə konfliktə girərək problemlərini həll edirlər. Belə çörək qazanırdılar, azmaz, ona görə oradadılar. İlham Əliyev də yalandan deyir, Türkiyədə İlhamla görüşüb, güya razılaşır. Heç buna da inanmıram. Güya Erdoğanla telefonla danışıb. Əli İnsanov xaricəyə yenə deyirəm, beyin xərçəngi var, ona görə gedir. Məhərrəm Əliyevin oğlu Polad və deməli Əli İnsanovun qızı Ayla nicahda olub, iki villa Poladdan qalıb ona. Burada azadlıq prospekti. Bayaqdan mən deyirəm Əli İnsanovun villalarını, əmlaşlarını. Bax, elə ikisini mənə dedilər. Azadlıq prospektində qoşa zapravkanın yanında bir həyətdə iki qoşa villanın bir həyətdə olduğunu siz bilirdinizmi? Bilənməzsiniz. Görürsünüzmü, o Əli İnsanovu tutdular, ha, bax, o əmlakçılarını orada qoyublar, ha, bax, orada bunlar yoxdur. Daha sonra Xızıdakı möhtəşəm villasından söhbət gedibmi? Yox, deməli, o da yoxdur. Deməli, bundan başqa, Qüsarda vərən dispanserini özəlləşdirməsi, bu çıxıbmi? Yox. Yəni, Novxanada iki bağ evi, görürsünüzmü, Novxanada iki bağ evi varmı? Oğlu Vidadinin bir bağ evi var Novxanada, özünün iki bağ evi, fikir verə. Biri 30 sotda, biri 40 sotda. Altdan da bağ evindən tunellər var. Ha. Əli İnsanovun villalarının altından tunellər var. Tunellər. Tunellər. Fikir verirsin. Nə deyim dəyərləmətən? Daha bax, burada nə deyim mən sizə? Nə deyim sizə? Adam Əli İnsanov açıq deyirəm. Bax, burada altını çizərək deyirəm. Əli İnsanov açıq deyirəm milyarderdir. Əli İnsanovun əmlaklarını satsanız, ortaya çıxarsanız, satsanız milyardlarla pul eləyər, bir neçə milyard eləyər. Deyəcək say qabil, bu milyardlarla pul varsa, milyardları varsa, bə niyə İlham Əliyev Mehriban Əliyevə almır, satdırmır?
Ay başınıza dönün. Nə bilirsiniz birincisi satdırmır. İkincisi, villanı alan var mı ki satsınlar? Mən sizə deyirəm, kimin 500 mini varsa, 500 mini manatı, mən 5 milyonluq villa tapıram ona. 5 milyonluq bir neçə villa deyirəm, gelsin 500 mini alsın. Kimdir villa alan? Hamı satmaqla məşğuldur, hamı qaçaqaçla məşğuldur, hamı qaçır. Nə danışırsınız siz? Mən əli insan olan bir defir açacağım. Bu yaxın günlərdə qısa bir defir açacağım. Bu dəfə yani fatihəsini verəcəm. İndi əli insanı xortlayıb çıxmışdı. 3 dəfə qaldırdıq, qoyduq. Təzdən soxduq qəbirə. İndi bir dəfə də Fatihə surəsini oxuyacağım ona bu yaxın vaxtlarda. Əli İnsanovun cinayət əməllərindən, türmüyə təzdən girəsə əməllərindən danışacağım. Narahat olmayın. Narahat olun. Ailə üzvü, oğlu və qızını da yaddan çıxarmayacağım. Onlardan da məlumatlar gələcək mənə. Özdə dəhşətli məlumat gələcək mənə. Və deyiləmədəm, adam oturub ki, vətən sevəndir. Milyardlıq, milyardları var, əmlaklar. 40 dənə əmlakı var təkcə, 40-dan artıq. Hələ təkcə, torpaqları demirəm, abi, sotu 100 min, bəlkə də 50 min, 100 min olası torpağı var, onu demirəm. Təkcə nə, 40-dan çox əmlakı var, daşınmaz əmlakı. Hər biri milyonluq qiyməti. Təsəvvür edirsin. Hələ nə qədər devlet obyektləri, nə qədər Səhiyyə Nazirliyinin obyektləri Rusdan qalma bahalı yerlərdə özəlləşdiribdir. Onları demirəm. Hamısını İlham Əliyev qaytarıbdır. Hamısını qaytarıbdır. Bildi də Nərgizə xod elədi, çox xod elədi. Aldığım məlumatlara görə Nərgizdən, hələ bəzi məlumatlara görə Mehribanın qızları da orada olubdur. Bilgəhdəki villada doğrudan da ciyər kebabı yiyiblər, çox kebab yiyiblər, çox şey yiyiblər, Qabilin sikini də yiyiblər orada. Dini mən dəyələmədələrim, dəyəli soydaşlarım. Əli İnsanov, sağ qoza götürünü qayıracam səni. Əli İnsan, sən gəldin, yenə Qabilin mıxana keçdin. Partiyadan istifalar dağılacaq, olacaq. Yenə mən dedim, partiyadan istifa verməyən bir həftədən sonra elə bir Qabil var yoxunu qayırıb. Körpəsini qayırıb. Bu indi istifa verənlər var. Bilin ki, bunlar da peysərdir. Bilin ki, 50% peysərdir bunlar da. Çünki Qabil nəsil kök, nəsil yox. Arvad uşaq hər cürə söhüş söhmüşdüm o partiyadan istifa verməyəni. Yadızlarda keçən il. Sağ olsun, bizim qardaşımız bizim qardaşımız Quliyev Muradın çox hörmət elədiyim anası, çox hörmət elədiyim atası da istifa verdi. Sağ olsunlar. Həmən ərəfədə üstünə düşmüşdüm və bunlar indi istifa verirlər və peysərə verərək istifa verirlər. Yenə peysərliyin də bir həddi var, peysərliyi də biraz bağışlamağa dəyər. Yenə də deyirəm ki, bəlkə də eşitməyiblər adamlar, bəlkə də nə cəmatı qınam. Eşidibsə, istifa verməyibsə peysərdir, amma eşidirdi, bəlkə də eşitməyibdi. Gözləri ayaqlarının altını görmürdü. Sağdan sola Əli İnsanova tərif yağdırırdılar. İndi çıxdılar, özləri partiya yaradacaqlar əlbəttə ki. Əlbəttə ki, indi deyirəm, bunlar da normal adam deyil. Bax, fikir ver, kimlər istifa verdi Əli İnsanov partiyasından? Kimlər istifa verdi Əli İnsanov partiyasından? Kimlər? Kimlər? Rəsul Quliyevin partiyasında olanlar. Rəsul Quliyevin partiyası kimdir? O, nə idi o cədən adı? Nə idi o? Biri var idi, o ağzının qatığın dağdan gədi o belə. Nə idi o? Rəsul Quliyevin partiyasının da başında duran cədənin adı nədir? Onu yazın, ora zəhmət olmasın. Rəsul Quliyevin yanında olanlar, onun partiyasında olanlar nəyə görə oradaydı? Nəyə görə oradaydı? Bilirsinizmi? Pula görə oradaydı, pula görə. Və bunlar Əli İnsanov, orada niyə gəldilər Əli İnsanovun yanına? Pula görə gəldilər də pula. Əli İnsanov güyə pul verəcək. Sonra da görürlər Əli İnsanov keçidə fıs çıxır. Aləm dəyirə ki, dərin gücləri var. Baxırlar ki, şu Qabil gəlir prezident. Aləm dəyir bir-birinə. Bax, buradan deyirəm, İlham Əliyev. Hakimiyyətdə klan olsun, güc olsun, ən böyüklərə deyirəm. Ən böyüklərə, ən yüksəklərə. Mənim hökumət başına gəlməyim, açıq deyirəm, görürsünüz, gizlətmirəm. Məndə örtülü bazar zad yox da ki. Bu sözümü də saxlayın. Bir dənə mənə deməndiniz, Rəsul Quliyevin partiyasında olan o cədən, o cavan uşağın adını balaca. O cavan uşaq var idi, onun adını yazmadınız ona. Rəsul Quliyevin partiyasında mənə də pul təklif eləmişdi, mənim blogerlərimə. Onu reklam eləməyə, hər videoya nə qədər pul verəcək, hər kanala nə qədər pul verəcək. Dedim, Ostroana, bizim uşaqlar dedi, Ostroana biri də dibinə kimi soxdu, indi demirəm onu.
Neyse, onun adı neydi? Bir cür adı var idi Qəhəbənin balasının. O gün defre koşmuştum. Bilenler varsa yazsın da, yazsın. Mən yadımdan çıxdı. Neyse. Deməli, değerli vətənlərim, değerli soydaşlarım. Neyse, deyəsən heç kim bilmir ki, o Rəsul Quliyevin indi partiyası var ya, o bir cavan uşaq da qoyub başına. Mehriban adamıdır. Mən arada bir heç adım da göz mənası bir adam da adım da şeyim. Deməli, əzəm vətənlərim, indi yazarlarsa deyərəm, yazmalarsa demərəm. Baxın, bax o istefa verənlərin, ha, o əsas başda duranlar, Əli İnsanov, Mavinləri, hamısı hardan gəlmişdilər? Deməli, nədir onun adı? Göt verən köpək oğlunun adı nədir bu? Rəsul Quliyevin partiyasından. Rəsul Quliyevin partiyasından. Ağasif, hə, Ağasif Şakiroğlu, hə. Oradan gəlmişdilər. İndi özlərinə sığışdırın, Ağasif balaca uşaqdır. Yaxşı da pul buraxırlar ona. Qəşək hökumət pul buraxır ona. Deməli, oradan da gördülər ki, yox, Ağasifin biraz qələmi qırıldı, Ağasifin bir müddət, bir iki il bundan qabaq idi. Ağasif bilinməyən blogerləri satın almaq üçün bilinməyən adamlara, Mehribanın maraqlarına zidd addımlar attığına görə onu kat yoldan, onu nələrdən qovdular. Və belə olan təqdirdə həmən ərəfələrdə bilməm, neçə ay bundan qabaq necə, ondan bunlar gəldilər Əli İnsanovun yanına. İndi buradan gedirlər özləri partiya aşmağa. Partiya, müxalifət, oyun oynayırlar. Yəni belə pisçiməsin, mən Əli İnsanovun iynəsini vuranda həmən bu gün istefa verən adamlar məni hədəf almışdılar. Mən Əli İnsanovu, Əli Heyvanov deyəndə, Əli İnsanovu hədəf alanda mənə hədəf alın. Onda Əli İnsanovun yanına gələn burada birisi var. Məsələn, deyə bilərəm. Hər zaman Əli Heyvanov deyən adam idi bax. Hər zaman Əli Heyvanov deyən adam idi bax. Burada biri də var. Sadəcə mən vacib də deyil. Heç mən bunu bura verim. Vacib də deyil. Amma ola dörd. Bax, Babək adı gözəl o. Babək adı gözəl o. Hər zaman bu Əli Heyvanov deyildi buna. Nəysə, sözümün də ondan getmir. Dəyərlənmədən. Yox, yox, Babət adı gözəl olur. Əliyar, Əliyar. Əliyarın bütün çıxışlarına baxın, Əliyarın. Hətta efirlərdə çıxışına baxın. Əliyar Əli Əliyevin mabini olan zaman hər zaman Əli Heyvanov deyirdi. İndi gəlib Əli İnsanov deyir partiyaya. Nəysə, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bax buradan deyirəm. Buradan deyirəm, Qabisi Haqq Ədalət Partiyasında bir həftədən çox ərizəsini yazmayan, orada qalan adam bir həftədən çox orada qalan adamın arvadının, uşağının, anasının, bayışının ağzına qabil sevənlərin əsbabı və daşşaqları olsun. Söktardı. Və salam. Göt verən köpək oğlu Əli İnsanov. Sən haqq adamıydınsa, haqlı adamıydınsa, sürtük oğlu sürtük. Sən o boyda dəstəklədiyimiz vaxtlar var idi. Hansı ki, çıxdı o polkovnik var, nə idi onun adı? İsa Sadıqov da dedi ki, bir azdan Əli bəyin imkanları genişdir. Bütün blogerlərə, bütün hər nə, kompüter, bütün ləvazimat veriləcək. Mən dedim, mənə lazımdır, mən istədiyim vaxtı məni sevənlərin gücündən istifadə edirəm. Amma qalanlarına edin, etmək lazımdır kimlərəsə. Və Osturaq yoxa çıxdı bu Əli İnsanov. Osturan kukula. Bilmirdin sən götü dağıdacaq. O gün danışmışam üç gün bundan qabaq. Ailə üzvlərindən biri mənə zəng edib Əli İnsanovun. Göz yaşları tökür. Ailə nəsil qarışıb bir-birinə. Hamı ağlaşma içindədir. Qabil yenə qızdı. Qabil pas soxacaq. Bir adam olardız da. Heç olmasa İsa Sadıqov deyərdi. O vaxt mənə bir kompüter göndərmişdi. Ya pulunu göndərmişdi. Bir kompüter alardız da bizə. Sən vətən sevən idinsə, sən bu rejimin getməyini istəyirdinsə, bilirsən ki də qabil gələcək. Ay qardaş. Bana fikir ver. Vurulan tərəf. Əli İnsanov tərəf də mənə gəlir. Fikir ver, nə? Vurulan tərəf də mənə gəlir. Dalaşan tərəf var da, iki tərəf. Əli İnsanov. Əli İnsanov da qohumları məndən yapışır. O birisi vurulan tərəf də məndən gəlir. İstefa verən tərəf də mənə tərəf gəlir. Məhrəm Əliyev mənə tərəf gəlir. Adil, bilirlər ki, qabir gəlir. Dəlisən vətənlərim, dəli soydaşlarım. Əmin Arxanovun, cəfəçilər, yenə deyirəm. Cəfəçilər. Avropanın, Amerikanın mənim marağı məndə olsa da, Amerikan, biləsiniz ki, hansı cəhbəçi adıyır ki, müsavatçı, şərəfi namusu var və hansı pillədə olmalıdır
Veyahut heç bir partiyanın üzvü deyil, hansı pilləyə qədər qalxmalıdır, hamısını çəkib qaldıracam güyə. Sosial devlet olacaq. Bir rayonda ən azı 2000-dən çox sosial işçi, 2000-dən çox təkcə kabinetdə oturan sosial işçi olacaq. Hələ o təmizlik isə demirəm, o başqa söhbət. 2000-dən çox. Hər bir adamla fərdi məyitflaşma olacaq. Fərdi keyfiyyət ortaya çıxarılacaq. Biləsiniz ki, Əli Kərimi çox sevirsiniz. Həqiqətən Amerika, Avropa Əli Kəriminin təmiz adam olduğunu bir daha kəşfiyyat olaraq ortalığa çıxardarsa, ölkənin idarə etmə sistemində Əli bəy ən başda olacaq. Əzizim vətənlərim, narahat olmayın. Sadəcə olaraq deyirəm, dəstəyinizi mənə verin. Mənə güclü dəstəyinizi verin, gəlirəm. Az qaldı. Az qaldı. Mən başa düşməyəm. Hökumət artıq mənə dəstək verir müəyyən şeylərlə. Artıq hökumətdə, hökumət deyəndə hökumət olaraq, bəzi məmurlar, bəzi güclər var ki, baxırsan ki, oradan-burdan hansısa dəstək işartıları gəlir, qulağıma çatır. Dəstək işartıları. Amma bağırsan ki, bəzi cəbhəçilər hələ yapışıb Elçi bəydən, bəziləri yapışıb kimdən, dəstək verin, gəlirəm. Gəlirəm, dəstək verin, dəstək verin. Daha görürsünüz mü? Məndən daha balaca adamlar xahiş eləmir, görürsün. Bazen hansısa gücün adamıdır, bazen hansısa senatırdır, hansısa və yaxud aşb adamdır. Qabilin hədəf aldığı adamları mənim əlimdən oradan-burdan əl almağa çalışırlar. Bu qız mənə yazmışdı ki, nəydi o, jurnalist. Jurnalist Yaqut mənə yazmışdı ki, onda hardadır 194 min manat, 194 min manat, onda hardadır ki, axı, o onu dəyanət alsın. Eləmi? Hardadır? Yaqut, gəsək göstərim Yaqut. Babu onun ərzəsi, bax. Azərbaycan Respublikasının Təhlükəsizlik Xidmətinin rəisi General Polkovnik Bəylər Əyyubov cənablarına. Ala bax. Ala baxın. Bu onun ərzəsi. Baxın. Ərzədə nə göstərilir? Baba aşağıya baxın. Aşağıya. 10.001. Buralarda 10.000. 10.000 burada göstərilir. Görürsən mi burada? 70.000 burada göstərilir. Görürsən mi? Pulumu qaytarsınlar. Pulumu alıb Bəylər Əyyubovun işçisi. Bəylər Əyyubovun zabiti, mühafizə rəislərindən biri alıbdır. Prezidentin mühafizə idarəsindən biri. Bak görürsün, bunun ərzənin ikinci tərəfdə var ha. İkinci tərəfdə var ha. Ərzədən çıxarış da görürsün. Yəni, burada nə qədər pul idi deyim sizə. 80 min idi, nə idi? 75 min idi, nə idi? Ya 80 min idi, ya 85 min idi, hər nəyisə. Deyəsən, biraz qaytarıb, neyini, 75 qalmışdı, yoxsa 80, nəyisə. İndi bax, indi göstərirəm, bax, sizə məktuba baxın, bax, Tahir, idarə rəisi, bax. Bakı şəhər Binəqədi rayon Biləcəri qəsəbəsi, Yıh Hüseynov küçəsi, Döncə 2, ev 22 ünvanında yerləşən vətəndaş Mütəllibova Piçə Qasımxan qızına. Baxın, Azərbaycan Respublikası Prezidenti Təhlükəsizlik Xidmətindən. Baxın, baxın. Bax, baxırsınız mı deyirləməli? Baxın, ha. Həmin adam sizin, sizin şikayət etdiyiniz, yəni sizə 75 min, 80 min pul atan adam artıq vəzifədən çıxarıldı. Bizdə elə bir adam işləmir. Yəni, bilən kimi prezident aparatından ki, bəylərə yazıb, bilən kimi buna pul atıdı 70-80, bildilər ki, mediaya çıxıb bu. Sırası vəzifədən atdılar. O boyda vəzifəli prezidentin hər gün canını qoruyan adamı. Gördünüz mü? Mən deyəndə sizə qabil elə belə adam deyil. Deyirsiniz ki, hayır, qabil elə belə adamdır. Nə danışır? Mənim bayramda Zelenskiyə ayrıca məruzə olunur. Biləsiniz, mənim bayramda Zelenskiyə ayrıca məruzə olunur. Ay İlham görüşdü Zelenskiyə, ay Erdoğan görüşdü. Bunlar Amerikanın sifarişi, Amerikanın maraqlarını oynayırlar. Putin özü də Amerikanın marağını oynayır. Lazım olan güclər, qüvvələr, pərdə arxası qüvvələr də savaş gedir, o masanı qaldırırlar artıq, izini tozunu silirlər. Sadəcə dəstəyinizi əsk eləməyin, gəlir qabil. Buna baxın buna, doğrudan da ürək dözmür buna. Demək ki, Zərdab rayonunda bir qız heç bir müəllim yanına getməyərək, bu kasıb daxmada heç bir müəllim yanına getməyərək, bu kasıb daxmada 650 bal toplayıbdır.
650 bal toplayıbdır. Bax, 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 bu qızı paylaşıblar. 650 bal toplayıbdır. İnstituta girsə də ailəsini oxutmaq imkanı yoxdur. Baxın, bax, bax. Bunun ailəsinə deyirəm və bu kimi uşaqların ailəsinə deyirəm. Bunun və bu uşaq oxuyub qutarıb işləyirmi? Bu bəlkə başqa uşaqdır. Təzə paylaşımdır. Baxın, bir dəqiq deyim. Şəkinin dövbəm. Ay, yox, yox. Bu uşaq bir şey oxuyub qutarıb işləyir. Hə, bağışlayın. Belə bir uşaqlar olardısa, belə bir uşaqlar. Bu uşaq uşaq oxuyub qutarıb işləyir. Təzə paylaşmışdılar, düz deyir. Bu uşaq təzə kimi paylaşıblar. Mənə sıraz məlumat verdilər. Amma və lakin, belə bir yaxşı bal toplayıb, oxumaq imkanı olmayan uşaqlar, heç də qəm yemeyin. Hətta oxumamışsınızsa neçə ildir. Hətta məktəbinizi yarıcı qoymuşsunuzsa da, hamısını biz yerbə yer eləyəcəyik. Dəyərli vətəndaşlarım, dayımız Biden, baba Biden. Dünyanın babası Biden. Dünyanın babası Biden. Dayımızdır, dayımız. Babamızdır. Baba mənası, baba. Baba mənasının çox mənası var. Baba. Türklərdə deyir, məsələn, adam olmaq asandır, baba olmaq çətindir. Dəyərli vətəndaşlarım, Biden babamız Amerikada gördük ki, bugün çimir. Siçini də qatızdırıb mehribanı Biden mıxını da qatızdırıb ilhama soxmaq üçün enerji yığır. Bilirsiniz, ən güclü vitamin D vitamini, günəş vitaminidir. Mənim dayım özü kayfını tutur orada, baba, baba. Kayfını tutur burada. Eşk olsun. Şəxsən özüdür, ha. Kolon, mulon, baba. Şəxsən özüdür. Şəxsən özüdür. Bax, bax, günə verir daşşaqlarını. Halal olsun, eşk olsun. Şəxsən, telefonu da qurtdalır. Bir-iki nəfərə paz vurur. Məni kimi deyib, onda telefonu əlindən düşmür. Bizim dayımızdır, babamızdır, dünyanın babasıdır. Bax, adi bir insan kimi, baxın, adi bir insan kimi, baxın, dəyərləmədən. Adi bir insan kimi, görürsünüz. Burada da əlbəttə ki, onun suyunu daşıyanlar var burada. Adi bir insan, əlbəttə ki, bir prezidentin mühafizəçisi olacaq burada, bir iki dənə də mühafizəçi. Adi bir prezident kimi gəlir dənizə kimi, baxın, baxın, dəyərləmədən. Bax, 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 maşallah, maşallah. Babamıza baxın, babamıza. Allah ömür versin, ömür. Uzun ömür versin. Ömrümüzdən kəssin, kişilərin, məni kimi qeyrətli adamların ömründən kəssin. Bax, bu kişinin ömrünə calasın. Dünyanın ümidi, demokratların ümidi bu adamdır. Bəzi qərqəhbələr deyir ki, bu saxtaymış, nə bilin qeydirməmiş. Aya, bu o Biden-dir ki, 36 il Amerikada ən hörmətli senat ola ola, 36 il. 36 il bu Biden qatarla işə gedib gəlibdi. Qatarla işə gedib gəlib. 36 il. Təsəvvür edirsiniz? 36 il qatarla getdi, gəldi işə. Senat ola. 8200 dəfə qatara minib, 8200 dəfə qatara minib işə gedib gəlibdi. 50 il ərzində dəyərli vətəndaşlarım, qatardan düşməyib. Baxın, dəyərli vətəndaşlar. Bidenlə fəxr eləyirik. Biden, bax belə yaxşı gözəl vaxtdır. İşlərinin də gözəl getdiyinin deməli, necə deyərlər, bariz nümunəsidir. Kayfi yaxşıdır. Bax belə, güclü olsun dayımız Biden. Bidenə çox böyük ehtiyacımız var. Bidenin də tələbələri var. Onlar da güclü adamlardır. Blinken olsun, başqaları, hamısı bizə lazımlı, dünyaya lazımlı kişilər, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bana görə bu nə qayrı burada? Bu nə qayrı? Günəş, bizi məhv edin, günəş! 45 dərəcə, günəş! Bu da yağış yağır, yağış gedir, günəş, yağış daha çox yağır, çıxır. Duanın dozasını çox elədim mən, nəysə. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, Bidenə Allahdan uzun ömür arzulayın. Dualarınızı necə mənə edirsiniz, eləcə də Bidenə edin. Biden bizim babamızdır, Biden baba. Biden baba bu görüntüləri göstərir NATO toplantısı qabağı.
Bu necə kaset bombalarının verildiği bir vaxtda, bu saat belə necə lazımdır, vertolyotlar gedir, F-16'lar gedir artıq, sürücü hər şey hazır. Yəni baba Biden'e Allah'tan uğurlar arzuluyuruq biz, değerli həmvətənlərim, değerli soydaşlarım. Ha, bu petuğa baxın, ha, bu petuğ, bak belə durur, bak bu petuğ evini təmizləyir, nə bilmem nə qədər gerizlik, 5400 adam canını izləyir ha. Deməli, bak, götünü burcuda burcuda evi təmizləyəcək. Bak belə kameranca qoyur başa, bak belə ev təmizləyir, nə paltar geyinir, xoruldaya xoruldaya yatır. Danışıq qabiliyyəti də yoxdur, nədən danışsınlar? Ancaq göt əlləməkdən, göt parmaqlamaqdan danışır. Adına da baboş deyirlər, nə deyirlər adını. Bakın, baba arada bir götün de oynadı. Buna 5400 tane peyser bakır, peyser. Atasını tanımayan, özünü tanımayan. Akşam da canlı yayım eləyəndə hətta 15 minə qədər baxış sayı qalxır, dəyərli həmvətənlərim de. Döşlərinin, məmələrinin yekəliyinə baxın. Qadın məməsindən yekədir, bak, sallanır, bak. Məmələrinə baxın. Petuxdu, adam açışa deyir, mən petuxam deyir. Bak, bu da adam açışa deyir, petuxdu, bak, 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 bak. Açışa petuq olduğunu deyir, bak, bak. Görürsünüz. Ve bu adama ham bak. İnanın ki bu tuvalette oturup sıçanda da, siyende de götüne bunun 50 bin adam bakar. Yani bu kadar. Ben deyende ki Azerbaycan halkının yarıdan çoxunu peyserleştirip, kehbeleştirip, İlham Əliyevi özü kimi petkulaştırıp inanmırsınız. Ben ne diyeyim daha size? Demeli. Bu görev bu ne değil bu beyefendi? Necədir vəziyyət? Birazdan xəbərlər çatdıracağım, az kaldı. Bicə 40 səbrinin xəbərlər çatdıracağım. Bicə 40 səbrinin xəbər. Yaxın oturun, yaxın. Size dəhşətli xəbərlərim var. Gürcistan'dan Yunanistan'a təyyarə bileti 19 euro. Gürcistan'dan Kipr'e təyyarə bileti 29 euro. Gürcistan'dan Almanya'ya təyyarə bileti 30 euro. Gürcistan'dan Polşa'ya təyyarə bileti 34 euro. Azerbaycan'dan Azerbaycan'a, yani Naxçıvan'a təyyarə bileti 35 euro. 60 manat. Değerli vətəndaşlar, gördünüz ki, Azerbaycan'ın Azerbaycan'a təyyarə bileti 35 euro. O 35 euro. Ama Gürcistan'dan Kipre, Yunanistan'a, Almanya'ya, hara gelirsen git, hiç 35 euro'nu keçmedi. 16 euro, 19 euro, təsəvvür edirsiniz. Deməli, görün Azerbaycan ne gündədir. Getdik, xəbərimi çatdırım, bir xəbərimi çatdırım. Məhərrəm Əliyev kardeşleri, Məhərrəm Əliyevin kardeşi Allah verdi, Əliyev uzun müddətdir Çexiyada yaşayırdı. Gəlib bir yolluq təməlli Azərbaycana deyəsən gəlibdi. Yoxsa nəsə hansısa əmlakları satıb aparmağa gəlib. Hər nə isə gəlib Azərbaycana. Məhərrəm və Adil qardaşları ölkəyə Allah verdi qardaşlarının gəlməsi münasibətilə qonaqlar təşkil edibdi və 3 dənə də gözəl, yaraşıqlı qız gətiriblər. Qonaqlar Məhərrəm Əliyevin evində olublar. Qardaşlar qrup baboy seksə giriblər. 3 qardaş Məhərrəm Əliyev, Adil Əliyev, Allah verdi Əliyev qrup baboy seksə giriblər. 3 qızla. Məhərrəm Əliyevin, Adil Əliyev Viagra atanda duduşu dursa da Allah verdi, birinci Viagra'da durmayıb, ikinci Viagra'da atanda vəziyyəti pisləşib. Zaten 2 il, 3 il bundan qabaq bunun Viagra atanda da vəziyyəti pisləşmişdi, ayaqlarında tutulma yaranırdı. İndi həmən o xəstəlik daha da pisləşdi. Ve ayakları tutul. İki Viagra'nı atıp ayakları tutul. Sen görürsen ki kardeşlerin kimi Cicdalağ oğlu Cicdalağ Allah verdi Əliyev. 2,5 milyar idare edersen ama 2 gram qablinle taşıcaqları kadar sen şeyinin başı kadar başın yoktu işlemi. Ostara oğlu bilsen ki kardeşinin biri duduşundan məhv oldu. Başını şeyini kəsib ağzına koydular. Boğub motosiklet trosundan boğub öldürdüler. Naxçıvanda. O biri kardeşin Leyla'nın yatağında tutuldu, general olasıydı, polkovnikdən evlenmedi deyə tulladılar. Ustura oğlu ustura. İndi də yalvarır, Leyla qırtdırmır. Ustura oğlu ustura. Sizin nə gəlirsə ailəlikcə başınıza ilə şeyinizdən gəlir. Diliniz də yoxdur, bir danışasınız, bir ki, necə, nəsə bir. Sizin başınıza nə gəlirsə şeyinizdən gəlir. İndi də buna bu qardaşınız da görürsən ki Allah verdi Əliyev iki qardaşın şeyinin ucbatına məhv oldu. Biri öldü, biri vəzifədən vuruldu. Bədbəxt oğul.
Siz zaten şeye göre, mamışa göre vəzifəyə gəlmişsiniz. Siz kardeşler bak, Səmədin, Arzunun 200 gramlıq mıtığı var. Mıtığı. 200 gramlıq mıtığına göre siz kişi olmuşsunuz. Arzunun, Səmədin atası rolunda quda kimi, quda rolunda siz gedirsiniz. Atası yoxdur da bilirsiniz o yetimçənin. Yəni, siz bir dənə mıtığa göre, mamışa göre kişi olmuyorsunuz. Siz zaten cinsi organa göre ya ileri gedirsiniz, ya məhv olursunuz. Sizin başkasının dilinizden, ne bileyim başka şeyinizden bəla çekmirsiniz. Ancak cinsi organ bəlası çekirsiniz ya cinsi organın səfasını çekirsiniz. Adil Əliyev kardeşleri. İndi de Allah verir. Sən bilirsən bir dəfə de orada başım zibilə girdi. Bakirə qız açmaq için sən Viagra attın, götün kalmış dəlilərdə. Dermanla yaşayırsan. İndi de gəlib qrupa boy seksə girib. Kişinin obisi iki kardeşi şaqqıldadır, Viagra təsir eləyibdir. Buna təsir eləməyibdir. İkincini attı. Öyle de yarısını qırıb atıb ha. İkincinin yarısını qırıb attı. O da bak əllərdə qaldı. Sonra kızla cinsi əlaqəyə yani Allah verdi Əliyev infarkt keçirdi. Ayaqları yenə tutuldu. Türkiyə vəziyyəti pisləşdi. Adil də bunu görən kimi həkimləri çağırdılar. Qızları da Adil Əliyev tapşırdı ki, əgər oradan kimlə kiminsə ağzından söz çıxsa, asarıq, kəsərik, öldürərik ailəsini, nəslini nə isə. Adil qızları göndərdi Türkiyəyə. Bax, sizi Türkiyəyə göndərirəm, ağzınızı açmayın, orada pulunuzu qazanın, bu hadisəni danışmayın. Hadisə 3 gündür olubdu, qızları da 2 gündür Türkiyəyə göndərdi. Allah verdin də malicəyə Türkiyəyə göndərmək istəyirlər deyəsən, vəziyyəti hələ yaxşılaşmayıbdır. Ay Adil Əli, ay Məhər, ay oğulluğundan əsli qulağınızı çəkinməyir. Bax, neçə gündür efirdə sizdən danışmıram. Yenə də azlaşdınız bax, yenə də götürünüz ələ gəlmir. Ey oğul oğlundan küçüğüyle. Dünən Kamran Əliyev xan ne kadar da 19 dəqiqə bitirəcəmik. Dünən Kamran Əliyev xanlar Vəliyevi çağırıb bildirib ki, prezident göstəriş verib ki, sən özün istifaya getməlisən. Fikir ver. Baba Kamran baş prokuror çağırıb hərbi prokuror Kamranı deyib ki, sən istifaya getməlisən prezident deyib. Xanlar Vəliyev də bununla razılaşmayıb səsini atıb başına çığıra-çığıra Kamran Əliyevin üstünə qışqıraraq deyib ki, mən Bəylər Əyyubovun tapşırığını yerinə yetirmişəm. Bəylər Əyyubov mənə deyib ki, birbaşa tərtər hadisələr daxil o hadisələr hamısı ki eləmişəm, öldürmüşəm kimləri. Bəylər Əyyubov hər dəfə deyib, bu prezidentin göstərişidir, mənə prezidentin adından deyilib deyə mən etmişəm. Mən FETÖ-nun Azərbaycanda ən güclü adamıyam. Mən Rusiyanın da ən güclü adamıyam. Mən prezidentin dediyini bəylərin mənə etibar elədi, dediyini icra eləmişəm. Mən heç ara gedən deyiləm, heç bir istifa məndən gözləməyin. Sən kimsən ki mənə istifa ərizəsi yazdırırsan? Xanlar Vəliyev bu sözləri deyib Kamran otağının qapısını çırpıbdı. Axırda da bir söyüş söyübdü, çıxıbdı. Məlumat tam dəqiqdir. Xanlar Vəliyev FETÖ-nun önəmli adamıdır. Onu da biz bilirik. Məlumat da tam dəqiqdir, dəyərli vətənlərim. Dəyərli soydaşlarım, Xanlar Vəliyev. Xanları kim daş çağını yiyə bilərik xanları? Xanlar Vəliyev birinci. Hər tərəfdən güc alır Xanlar Vəliyev. Bax, Xanlar Vəliyevin qardaşı Yelmar Vəliyev, Gəncənin icra başçısı. Arvadı kimdir? Bəylər Əyyubovun qızı. Beləmə, Bəylər Əyyubovun kızını özünə arvad eləyibdi. Yoxsa oğluna mı arvad eləyib? Oğlu alıb yoxsa özü? Qoy görüm bunu soruşumdan ama. Qoy soruşum görüm. Deməli, Bəylər Əyyubovun səbətələri bayım. Bəylər Əyyubovun kızını Gəncənin o ağzından güllələnən icra başçısı Elmar Vəliyev, yəni Xanlar Vəliyevin qardaşı oğluna alıbdı. Oğluna alıb Bəylərin kızını. Üstəlik də Xanlar Vəliyevin Nəcməddinin həyatda ən yaxın dostudur. Nəcməddinin bütün Nəcməddin elə bil qardaşıdır qardaşı. Qardaşıdır ha. Arxasında əsas Nəcməddin durur. Bəylərdən də əsas Nəcməddin durur. Üstəlik FETÖ durur.
FETÖ deyəndə Erdoğan FETÖ-nün əlindən gəldi getdi. Elə FETÖ demək Erdoğan deməkdir. FETÖ demək İlham deməkdir. Yoxsa elə Bakı dolu hamısı İlham, hamısı FETÖ-dür. Sadəcə FETÖ-nün adından istifadə eləməsələr bu qədər hakimiyyətdə qalanmaz Erdoğan. Sözüm indi ondan getmir. Sözüm ondan gedir ki, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Sözüm ondan gedir ki, bax Nəcməddinin iki oğlu, oğlunun biri Nərgizin qızını alıb. O biri oğlu Mehribanın bibisi nəvəsini alıb. Yəni Elçin Muradovun qızını alıbdır. Birisi də Elçin Muradov da Mehribana uzaq qohum düşür. Arvadı isə bibisi qızıdır. Yəni biraz. Nəsə görək nələr var, nələr, nələr var, nələr, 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 nələr. Yay vaxtı. Çörək yemək olmur. İstidir havalar, havalar. Səbail rayonunda yerləşən Nar şərab restoranında yanğın oldu. Hadisə restoranın tam hissəsində baş verib. Fövqəladə Hallar Nazirliyinə bildirib 112 qaynar xəttinə Nar şərab restoranında tüstü bacasında ani alışma baş verməsi barədə məlumat daxil olubdur. Deməli Nar şərab bundan Mehriban yandırdı ya Nar şərabı. Bildirdilər Lənkəranda Hilton idi, nə otel idi. Onu Mehriban yandırdırdı şeyxin içini. Hə. Açı. Deməli dəyərləmədən bax. Nəysə, bunu da qoyaq. Son dəqiqə. Joe Biden ilə Erdoğan arasında telefon danışığı olubdu. Ukrayna ordusu Melitopol və Bryanskda qızğın döyüşlər gedir. Müəyyən bölgələr Ukrayna ordusu geri alıbdır, amma qızğın döyüşlər gedir. Təmizləmə əməliyyatı gedir. Rusiya Federasiyasının növbəti üsyanın ola biləcəyinə dair siqnal var. Zelenski deyib ki, Zelenski, Rusiya Federasiyasında növbəti dəfə üsyan olacaq, daha böyük, daha dəhşətli üsyan olacaq. Onun siqnalları gəlib bizə çatıbdır. Üstəlik onu dəstəkləyə biləcək çox qüvvələr var deyib o üsyanı. Məşhur Nar şərab restoranı yandı. Bu restoran kimin idi bilmirəm. Hər halda deyilər. Deməli, Əli İnsanov həbsdə olanda Xızıya getmişdi. Getmişdik. Əli İnsanov həbsdə olanda Xızıya getmişdik. Orada göstərdilər, dağın başında çox gözəl villa var idi. Dedilər ki, bu villa Əli İnsanovundur. Prezident öz villasına görə dağın üstündəki bütün villaları söktürüb, bircə Əli İnsanovun villasına dəyməyibdi. Deməli, Profesor İzzət Şamxalova NDU, deməli, nə gedir buranın adı bilmirəm mən hər nəysə, fakültəsinin tələbələri üçün, budur bax, həmən o vaxtın şəkili, ta indi bu tanışıymış. O vaxtın o deyirdim, Mama Ginekoloji İnstitutu, bax, İzzət xanımın, o İzzət xanımın mənə şəkilini atsın qoydu. İzzət xanımın belə yaxşı, belə yaxından çəkilmiş o yaraşıqlı şəkilini mən at görüm. İzzətin görək şəkilini. İzzət. Nəzə İzzət deyirlər, çox gözəldir. Bu da İzzət o başda danışır, amma burada yaxşı düşmüyübdür. Bax, həmən o institut rəhbəri olan zaman, bax, İzzətdir, bax, İzzət danışır, bax, bax, bax. Niyə belə yaxşı düşmürək burada? İzzət danışır. Görürsün. Bu başda danışır İzzət. Doktorlara iclas keçir. Mama ginekologlara iclas keçir. İzzətin görə yaxından düşən şəkilini atsalar, biz də onu göstərək. Nəysə, dəyərləmədən çox efiri uzatmaq istəmirəm. Deməli, burada bəzi şeylər var idi. Onları da hər zaman istəyirəm ki, efirimiz bu yay vaxt çox istəyir, kürəyindən tər gedir özüm də, çox istəyir burada, siz də olan yerdə istəyir. Üstəlik, bilirsiniz də, belə gözəl yayımları 4000-5000 adam izləyəndə sizdən ruh alıram, güc alıram. Ona görə istəmirəm yayımlarım 2 saat keçsin. Üstəlik də bir şey var da, YouTube-da bilənlər bilir, 2 saat keçən videoları YouTube çox paylaşmır. 2 saatı keçən videolarda YouTube arxa planı atır. Bunu YouTuberlər, o Tural bəy də gözəl bilir. Mən bilmirdim, bunu Tural bəy sadıqlı mənə dedi. Ona görə istəmirəm 2 saatı keçsin.
yekunlaşmağa harca 10 dəqiqəyə qədər vaxtımız var. Ona görə Tural bəyin efirinə çıxanda həmişə deyirdi, elə danışın 2 saat keçməsin. 2 saat keçəndə baxış sayı az olur. Necə deyərlər, YouTube paylaşmır. Dəyərlənmədən, dəyərli soydaşlarım, dəyərli soydaşlarım, görürsünüz, gözəl xəbərlər verdim, gözəl məlumatlar verdim. Sadəcə sizlərdən tək istədiyim nədir? Bilirəm, biraz istirahətə çəkilmişsiniz, kəndlərə çəkilmişsiniz. Çoxunuz yazırsınız, qaldı, internet yoxdur, izləyə bilmirəm. Amma yenə də sizə, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, bir deyirəm ki, harada olsanız izləyin, dəstək verin, bəyənin. Mənim məzlum Azərbaycan xalqından başqa, göydə Allahdan başqa, dəyərli həmvətənlərim, bir də qlobal o xarici ölkələrdəki o məni dəstəkləyən böyük qüvvələrdən başqa mənim heç kimim yoxdur. Mən sizə güvənirəm, dəyərli həmvətənlərim. Ona görə mən çəkilə də bilərdim zamanında, elə indi də çəkilə bilərəm. Götürərəm bir neçə yüz minlən, bir neçə milyondan həyatımı yaşaya bilərəm. Zaten mənə burada da o elə hökumətin də hansısa qolları mənə təklif elədilər onu. Mən prezident olmaq istəyirəm. Bu yolda bütün varlığımı qoymuşam və bu yolda adımlayıram. Gündən günə gücüm böyüyür. İstər Azərbaycanda, istər hökumət daxilində, istər müxalif cəmiyyədə, siyasiləşmiş insanlar arasında gücüm daha da böyüyür. Və indi inşallah görəcəksiniz, bir-iki dənə nəsə ortaya atılan kimi hamısı dəstəkləyəcək. Sadəcə qabil nə istirahət, ventilyator, masajlar. Qardaş, sənin pulun yoxdur da, Aliyyə xanım, sizin pulunuz yoxdur. Sizi başqalar ili sudadır. O da biri yazıb, Bakıda istidən pişirdim, indi Ansar rayona gedib, deyir, indi üşüyü bölürəm soyuqdan. Soyuqdan üşüyü bölürəm. Yəni, indi imkanı olanlar, adamlar istirahat edir. Mən də sizi kimiyəm, valla. Valla billə, mən də kasıb həyatımı yaşayıram. Hədəflərimə çatana kimi hər şeylə razılaşıram. Hədəflərimə çatana kimi, dəyərli həmvətənlərim, hədəflərimə çatana kimi şeytanla da müqabiliyə getməyə hazıram və gedirəm də. Başqa nə deyim sizə, nə deyim sizə, bir-iki vacib sualınız varsa burada yaza bilərsiniz. Burada bir-iki vacib sualınız varsa burada yaza bilərsiniz. Çünki efiri bitirməyimə 8 dəqiqə vaxt qalıb, yeni mövzuya girişmirəm ki, yeni mövzuya girsəm, əl çəkə bilməyəcəm. Mövzularım nəni belə idi ki, mövzularım Adil Əliyev qardaşlarla danışdım. Müdafiə naziri Rusiyadadır, əzizim vətənlərim. Müdafiə naziri Rusiyadadır. Bilirsiniz, niyə gedibdi müdafiə naziri? Ölkəmizə 5000 Wagner gəlir. 5000 Wagner gəlir. İlham Əliyev Putinə 2 milyard borcu var. Bu 2 milyard pul verməlidir. Onu nəyə görə söz verib? Hansı ki, yalancı kömrük postuna görə. İndi Wagnerlə necə gələcək? Necə yerləşəcək? Cəbhədə 2 milyard verilməsə, hansı təxribat, terror bir hadisələr baş verəcək? Bu barədə danışıqlar aparmaq üçün müdafiə naziri Moskvadadır. Niyə görə müdafiə nazirinin Moskvada olması gizlədilir? Bax, mediaya qabil çıxardır onu. Nəyə görə? Bax, müdafiə naziri Moskvadadır. Bir dənə informasiya agentliyi yayımlamır ki, müdafiə naziri Moskvaya niyə gedibdir? Çünki hamı bilir ki, İlham da ermənidir, nazirin ana tərəfi də ermənidir. Hamı bilir ki, nazir gedəndə erməni, ya başqa da gələz, gələndə bir faciə baş verir. Qarabağda bir savaş olur. Hamı da deyir ki, baxın, Rusiyaya getmişdi 2 gün qabaq, gəldi, savaş çıxdı, təxribat çıxdı, terror çıxdı, balalarımız öldü. Bax, ona görə hakimiyyət gizlədir ki, heç kim bilməsin, terror təxribatı olsun. Başa düşdünüz mü? Bir də mən sizlərdən dönə-dönə xahiş elədim və ən güclü adamlara tapşırmışam. Sözün açığı, güclü adamlar məndən vaxt istəyiblər. Mən birisi bir adamdan tutdumsa, onu məhv eləyənə qədər getməliyəm. Onu mən məhv eləməliyəm. Bax, gördünüz, mən bu adamla, gördünüz, dənətdən qutardım. Jurnalistdən qutardım, Yaqutdan. Mənə xahiş elədi, senatorlardan. Mənə xahiş gəldi də, qutardım. Birbaşa. Əki, daha o demirsiniz, o axırıncı dan var idi, axırıncı dan o, masonlar. Amma oradan da gəldi, senatora, hər tərəfdən gəldi, amma gəldi ki, bu qadınla biraz, o da nədir, deyərəm, İHA tərəfdən gəldi, nə gəldi,
sadece bir ilişkiye ne var idi? Deyim ki, bu böyük adamdır, bu güçlü adam diyor. Ne poxdur adam. Sadece ite yiyesine göre hürmet ediyorlar. Kimisə kölgəsində oldu, kimsə hansısa, hansısa uzun sözün kısası da İlhamın qabağında gedən adam çıxdı hansısa güclərə, iş adamlarına. O iş adamı da elə bir adamdır ki, o iş adamı mənlə nəfəs alır, eyni zamanda Biden'ə qədər, mənim də, onun da və yaxud da qüvvələrə, dünyanın pərdarxası qüvvələrə çıxışı olan adamdır deyə mən nə inədim? Hələlik onu dondurdum. Dəyanətdən nəyə danışım da? Bunu dondurdumsa dəyanəti də mən dedim türməyə bastılar. Nəyə danışmalıyam mən da bunu? Mən dedim bandadel işini gördü, polis işini gördü, cinayətkarı tutdu, silahlı milahlı bastı içəri, bütün APA TV-dən belə hamı da yayımladı. Nəyə danışmalıyam? İndi isə o Şəmkirli iş adamı var ha. Şəmkirli iş adamı barədə o vur bıçaqlatdırdığı adam olubdu, döydürdüyü adam olubdu. Öldürdüyü belə adam olubdu Şəmkirli iş adamının, Aydın Musayevin, qardaşının və Oğraminin. Onun mənə cinayət əməlləri lazımdır. Mehriban Əliyeva hər şeyini alsa, ya Putin alsa əl çəkəcəm. Yoxsa məhv eləməmiş əl çəkən deyiləm. O, nəinki onu, onun o milyonçu qohumları var, milyonçu qardaşı, oğlu, hamısını məhv eləyəcəm. Və salam, məhv eləmədən durası deyiləm. Hələ burada nə cinayətlər açılacaq görəsən. Biz də birinci cinayəti açırsan, cinayəti görüm tutulurlar, tutmurlar. Tutmurlarsa başdan hökuməti minməyə, Mehribana İlhamı hədəf almağa bu cinayətkar niyə tutmursunuz bu qədər cinayəti açıram. İndi məndən bir həftə vaxt istəyirlər hökumət lazım olan güclər o cinayəti mənə ötürəcəklər. Bir həftə vaxt. Hər tərəfdən istəmişəm də yeraltı dünyası, DTK olsun, hər tərəfə qarmaq atmışam əlbir olan adamlara ki, bunun bütün poxunu mənə atın, o Şəmkirli, Aydın Musa. Və haqlıyam, hal qazanmayıb, haram qazanıb, onu mən bilirəm. Və bir qismini demişəm, bir qismini hələ demirəm. Haram qazanıb, bu birincisi. İkincisi, bu qədər ölkəmdə fırtına olan vaxtı, bu boyda faciə olan vaxtı ağıllı çıxmışdı, 250 minə evro gündəşə verirdi. Əyri qoyub düz qayıracaq. Onu məhv eləməmiş, ya intihar eləməlidir, o canını qurtarmalıdır, ya da həbs edilməlidir, bütün əmlak əlindən alınmalıdır. Yoxsa mən ondan əcəkəndim, oğlu da getməlidir Ukrayna savaşa, nəsil kök tayfa getməlidir savaşa. Yoxsa Şiştəpənin o Musayevlər tayfasından əcəkəndiyilər, məhv eləməmiş əcəkəndiyilər. Hələ gör nə deyir ama, Putinin yanındakı adamımız nə deyir? Deyir ki, onun deyir killerləri var, o çox cinayətkar adamdır. Biz bilirik deyir. Neçə əvvəl cinayətçi qaldırıb ona. Deyir, biz onu məruzə eləyəcəyik lazım olur. Onun hər şeyin əlindən alır. Amma o deyir, hayır çıxmaq üçün sənin qohumlarına qarşı kill. Sən nə bilirsiniz eləyin. Mən qohum zat hərrəmirəm. Vəssalam. Nə bilirsiniz eləyin. Onu məhv eləməliyəm. Qutardı getdi. Heç bir xahişə də baxmıram. Məni kimləsə səhv salmayın. Aynən hörmət eləyək. Aynən bunu eləyək. Kimləsə səhv salmayın. Vəssalam. Tardı getdi. İkicə nəfəri bağışlamamışam, ha. Dondurmuşam. İki nəfəri. Onun biri o Hüseyindir. Aşbadan xahiş eləmişdilər. Hüseyindir nədir o? Milyonçu, milyarder. Onu dondurmuşam ki, o bütün sərvətini Azərbaycana gətirəcək. Ona görə dondurmuşam. Mən yoxsa elə aşbazad da şey eləyən deyiləm. Bir də o Amerika senatorları, o mən qardaşlıq var bundan. Lazımlı adam var, o da dedi bu jurnalist sənin üçün nəyə lazım deyib onun adını. Başını bırak. Çünki o bir adamla yatıbdır, bir adamla sevişibdir. O da İlhamın qabağında gedən adam olubdur. O ondan əl çəkmir, o iş adamından əl çəkmir. İş adamı da bilirsə ortaq senatorlar, ortaq qüvvələr var ki, onunla dostdurlar, mənlə də yaxındırlar. Yəni belə, belə. İndi nəysə də, biraz da çox danışsam onu zəhərib öldürəcəklər orada. Kimsə öldürmək istəmirəm, körpə balası var. O balası da icra başçısındandır, aldadır. Nəysə, dondurdum. Qutardı. Mənim lazım olan şey, mənim hədəfim İlhamı devirməkdir. Sonra Razborkamın qalan yerdən çürüdərəm, qalan yerdən başlayaram. Nəysə, əzizən vətənlərim, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən gücümü sizdən alıram, sizlərlə nəfəs alıram. Göydə Allah, yerdə məzlum xalqım və məzlum xalqım məni sevir, ucaldır. Əsas budur. Sonra da Biden, müəyyən dünya gücləri. Allah sizi var eləsin. Dualarınızı əskik eləməyin.
Dualarınız bizə yetərlidir, dəstəyiniz və dualarınız. Var olun, sağ olun. İncitməyim sizi. İsti vaxtdır. Ora-bura qonaq gedən vaxtınızdır. İnşallah havalar sərinlədikcə həmi ayın 20-sindən sonra xoş xəbərlər alacağıq. Həmi də ki, dəyərli vətəndaşlarım, sizlər istirahətdən qayıdıb baxış sayımızı çoxaldacaqsınız. Sağ olun, salamat qalın. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Allah sizi min budaq eləsin. Sağ olun.